Deməli, axşamınız xeyir dostlar, bir daha bugünkü qonağımız Həmidə Quliyevadır. Mövzumuz isə dəyərsizlik hissi ilə nə edək? Buyurun Həmidə xanım, sözü verdim sizə. Buyurun. Çox təşəkkür edirəm Gəlmə xanım. Mən bir daha salamlayıram hər kəsi. Hər kəsə faydalı bir gün arzu edirəm. İnşallah bura ayırdıqları vaxt üçün yaxşı ki deyərlər. Mən vaxt itirmədən istəyirəm təqdimata başlayım. Görünürmü Yeganə xanım? Siz biraz mənə məlumat verin. Görüntü var mı? Bəli, bəli. Tamam. Görüntü hər şey yaxşıdır. Səsdə görüntü. Bəli, çox təşəkkür edirəm. Bugün bizim mövzumuz dəyərsizlik hissi haqqında olacaq. Amma ilk öncə mən istəyirəm dəyərsizlik hissinə keçmədən öncə biraz təlim çərçivəsi haqqında danışaq. Burada nə olacaq? Duyğularımızı yaxından tanıyırıq mı? Əsas instinktiv duyğularımız hansılardır? Dəyərsizlik hissi nədir? Dəyərsizlik hissinin həyatımıza təsiri necədir? Və bu hisslə yaşamağı öyrənəkmi, yoxsa onu sağaltmağa başlayaqmı? Təlimin iki əsas məqsədi var. Yəni, ümid edirəm ki, təlim bitəndə bu iki suala biz cavab tapmış olacaq. Dəyərsizlik hissini tanıyıram və bu hissə necə müdaxilə edəcəyimi bilirəm. Amma ilk öncə mən istəyirəm biraz sualla başlayayım. Hisslər doğularkən bizimlə gəlir, yoxsa biz onları öyrənirik? Buna keçmədən öncə biraz emosiya, biraz da hissdən danışaq. Emosiya dedik ki, insanı qorumaq üçündür. Simpatik və parasimpatik sinir sistemi ilə bağlıdır. Yəni, biz onu çağırmırıq. Ani olur, keçici olur, şiddəti isə çox güclü olur. Məsələn, hər hansı bir təhlükə ilə üzləşəndə, misal verəcək olsaq, bir insan düşünün ki, dənizə üzməyi çox sevir və günlərin bir günü dənizə getdiyi bir vaxtda necə olursa boğulma təhlükəsi yaşayır. Bu zaman onun keçirdiyi əsas duyğu nə olacaq? Təbii ki, qorxu və təşviş. Bu qorxu və təşvişdən sonra yaranan isə fizioloji bir reaksiya, çırpınma, köpək istəməyə çalışma və daha sonra bu insan dənizdən çıxarıldıqdan sonra onda bu qorxu hissi, təşviş hissi nisbətən azalmağa başlayacaq, lakin daha sonra bir neçə ay, bəlkə bir neçə həftə sonra dəniz haqqında söhbət düşəndə içində pis bir his olacaq, bir narahat his olacaq. Yəni, duyğu qədər çox qabarıq deyil, lakin insana həmin yerdən biraz uzaq tutacaq qədər də çətin bir vəziyyət yaradır. Hisslər isə, yəni dedik, bizim obyektə münasibətimizdir. Emosiyadan sonra gələn, yəni duyğu reaksiyasından sonra bir his formalaşır. Bu daha gec gəlir, təsiri uzun müddətlidir, lakin duyğu qədər güclü olmur. Əsas bizim doğularkən bizlə gələn instinktiv duyğular, biri gəzər. Sözünüzü kəsirəm. Siz sonda slaydları bizlə paylaşa bilərsiniz. Əlbəttə ki, paylaşacağım. İştirakçılara bildirək, əziyyət çəkib sıxın eləməsinlər, biz qrupda bunu paylaşacağız. Aha, bəli. Doktor Rəqimov Telegram qrupunda slaytlar paylaşılacaq. Bir de Həmidə xanım, siz elə edə bilərsiniz ki, biz yəni kimsə səhvən ekranı yazmasın. Bu funksiyanı aktiv etmək olur. Aha, çox təşəkkür edirəm. Aha, etdim. Oldu, təşəkkür edirəm. Çox sağ olun. Birinci dediyi qəzəb hissidir. Qəzəb hissinin altında insanın doğularkən ölümlü olacağına inanması. Yəni biz yaşayırıq, lakin bilirik ki, bu ömrün sonunda ölüm var və buna daxildən bir qəzəb hissi duyuruq. Sevinci isə bizim yaşam libidomuz. Yəni bizi həyata bağlayan, bizim sevinməyimizə, motivasiya əldə etməmizə səbəb olan duyğulardan biridir. Yəni, duyğuların əsas iki səbəbi var bizim qalmamız üçün. Bir, bizi təhlükədən qoruyur, daha sonra isə bizi mükafatlandırır. Yəni, təhlükədən qoruyan duyğular qəzəbdir, qorxudur, kədərdir. Bizi mükafatlandıran da sevgi, mərhəmət kimi duyğulardır. Burada Plutçikin duyğu çarxını yerləşdirdim. Bunun əsas səbəbi, əslində dedik ki, bizim hər bir duyğunun öz vəzifəsi var və biz duyğuları əslində limitli sayda sahib oluruq. Hər bir duyğu da bizi nədənsə qoruyur. Məsələn, burada misal üçün biraz tez üstündən keçəcəm ki, bu yerdə çox vaxtımız itməsin. Məsələn, iyrənmə duyğusuna baxsaq, biz qoxu vasitəsilə, görüntü vasitəsilə ya həmin qidadan uzaq dururuq, ya da həmin mühitdən uzaq durmağa çalışırıq. Yəni, bizim sağlamlığımızı qoruyur. Kədər duyğusunun bizə nə faydası var? Biz kədərləndiyimiz zaman bizdə kədər yaradan
insanlardan, mühitdən bir müddət uzaqlaşırıq, lakin eyni zamanda tənhalıq duyduğumuz için de digər sosial cəhətdən yardım istəyirik. Yəni bizi biraz da sosiallaşdıran bir duyğudur. Digər hər bir duyğunun əslində özünün altında yatan, belə deyək, əsas vəzifəsi var. Bu haqda məsələn məlumat almaq istəsəz, Plutçikin duyğu çarxı Robert Plutçik adı belə gedir, araşdırıb daha geniş məlumat əldə edə bilərsiniz. Bəs digər hissləri haradan və necə öyrənirik? Burada biz bir hissə əlavə eləmişəm. Sehirli suallar hissəsi. Bunun da əsas məqsəd odur ki, məsələn, bəzən psixologa müraciət edən insanlar düşünürlər ki, yəni sadə bir möcüzə baş versin ya da əlində sehirli çubuq olsun sanki psixologun və bizim bütün problemlərimiz həll olsun. Təəssüf ki, məsələn, psixologun sehirli çubuğu olmasa belə, sehirli sualları olur. Və o suallar mən sizinlə bölüşəcəm. İlk dəfə nə zaman kədərləndin? İlk dəfə nə zaman qorxduğunu xatırlayırsan? İlk nə zaman çox həyəcanlandın? Bu suallar birinci sizə çox qəribə gələ bilər. Çünki indi xatırlamağa çalışsanız belə düşünəcəksiniz ki, mən haradan xatırlayayım, nə zaman kədərləndim ya da nə zaman qorxdum. Amma bu sizin yadınızda qalsın və bir yerlərə yazın. Bu sualları psixologlar çox verirlər. Və burada keçirik biz duyğuları tanımağa, duyğuları təyin etməyə. İlk əvvəl, bunu istədiyiniz bir duyğu üçün praktiki cəhətdən istifadə edə bilərsiniz. Həm sevinç duyğusu üçün istifadə edə bilərsiniz. Həm də sizə pis təsir edən, sizin üçün maniyyəçilik törədən duyğular üçün istifadə edə bilərsiniz. İlk öncə deyirik ki, nə hiss edirəm? Yəni, bu hiss nədir? Qısqanıram, tənha hiss edirəm ya da alçalmış hiss edirəm. Deyək ki, hissin adını qoydum. İkinci sualımıza keçəndə, nə üçün belə hiss edirəm? Məsələn, iş yoldaşımın sözü məni pis təsir etdi və məndə alçalma hissini formalaşdırdı. İlk öncə, daha sonra bunu edirik. Daha sonra harada hiss edirəm? İşdə hiss edirəm ya da evdə hiss edirəm. Bunu, yəni çox sadə əslində cavabları var hər birinin. Nə vaxt hiss edirəm? Əsasən yorğun olanda, işlərim daha çox olanda, başım ağrıyanda. Burada məsələn həmin cavablara bunu yaza bilərsiniz. Necə hiss edirəm? Yəni keçirdiyim hissin şiddəti nə qədərdir? Çoxdumu, azdımı? Mənim həyatıma nə dərəcədə təsir edir? Müddəti nə qədər çəkir? Və ən əsas suallardan biri də kiminlə hiss edirəm? Yəni mənə bu hissi yaşadan əsasən kim olur? Bunu siz öz əlinizin altında saxlasanız, gələn duyğunu xoşunuza gəlməsə belə təhlil edib artıq ikinci dəfə onunla rastlaşanda onun öhdəsinə necə gələcəyini öyrənəcəksiniz. Çünki məsələn son 5 ilə qədər psixologlar və ümumiyyətlə şəxsi inkişaf təlimçiləri, mentorlar hesab edirdilər ki, bizə hər hansı bir mənfi duyğu gəlirsə, biz həmin duyğunu həmin dəqiqə başqa bir pozitiv duyğu ilə əvəzləməliyik. Yəni, bunu mütləq şəkildə etməliyik. Lakin son 5 il araşdırmalar göstərir ki, yox, duyğu gəlir, siz onu qəbul edin. Yəni, tamam, niyə gəldi, bunun səbəbi nədir? Biz onu qovduqca, o da bizi qovalayacaq. Yəni, bir yerdən yenə qayıdıb gələcək və öyrənmə psixologiyasında da nə var? Biz bir şeyi çox təkrar ediriksə, artıq o bizim vərdişimizə çevrilir. O baxımdan bunu özünüzə qeyd edin, screen eləyə bilərsiniz. Yəni, slaytlar təqdimat paylaşılanda oradan da götürə bilərsiniz. Növbəti slaytımıza bir kiçik test edəcəyik. Əyləncə xarakteri daşıyır bu testimiz. Yazışmalarda ən çox hansı ifadədən istifadə edirsiniz? Məsələn, ən çox istifadə etdiyiniz yazışma WhatsApp deyək. Ən səmimi olduğunuz insanla son yazışmalarınıza baxın və hansı ifadədən? İfadə dediyim bu emojilərdir. Baxın, görün hansı ifadədən daha çox istifadə edirsiniz. Bəziləri əyləncə xarakterlidir, yəni zənginləşdirmək üçün bura əlavə olunub. Bir də əgər dəyərsizlik hissini bu ifadələrdən hansı ilansa bildirmək istəsəniz, o hansı olar? Bunu aşağıda yaza bilərsiniz. Amma özünüzdə də sadəcə olaraq, belə deyək də, biz axı hisslərin bugün fərqinə varmaq istəyirik. Sadəcə olaraq, yəni heç eləmişsinizmi belə bilirsiniz ki, mən son dönəmlərdə yazışmalarımda öz hisslərimi, ifadələrimi nə ilə bildirmiş? Çünki biz virtual aləmdə hissimizi, gülüşümüzü, kədərimizi bunlarla bildiririk. O baxımdan bu testi edin. Bunlar hər biri növbəti mərhələlərdə bizə kömək edəcək. Və keçdik dəyərsizlik hissinə. Dəyərsizlik hissini biraz kədərli bir sima ilə ifadə etmişəm. Bunun da səbəbi var.
Dəyərsizlik hissi nədir? Dəyərsizlik hissi insanın mən qüsurluyam inancıdır. Yəni mənim bir qüsurum var, mən bu qüsuru gizlətməliyəm. Çünki gizlətməsəm çox güclü bir duyğu olan utanma duyğusunu yaşayacağam. Bildiyimiz kimi utanç duyğusu bizi həqiqətən yəni ağır duyğulardan biridir və bizim üçün arzu etmədiyimiz bir duyğudur. Dəyərsizlik hissinin də təməlində onu ifadə edən ən təməl duyğu utanma olduğu üçün də onu gizlətməyə meyilli olur. Bunu necə edir? Fizioloji cəhətdən və psixoloji cəhətdən. Məsələn, dəyərsizlik hissi keçirən insanlar oturuşlarında və yaxud da hər hansı bir davranışlarında az yer tutanlar tərəfindən çox da görünməyim düşüncəsində olurlar. Psixoloji cəhətdən necə gizlənirlər? Ən çox istifadə etdikləri, məsələn, bu söz olur ki, o mənim həqiqi üzümü bilsə, məni sevməyəcək. Məsələn, hər hansı bir tərif alırlar, düşünürlər ki, yox, mən bu tərifə layiq deyiləm. Onu elə bir şəkildə çevirirlər və elə bir qəddarcasına sübutlar gətirirlər ki, qarşıdakı insanı da inandırırlar ki, yox, həmən sevgiyə layiq deyiləm. Məni valideynlərim də sevmirdi. Ona görə də indi insanlar məni niyə sevsin? Lakin burada valideynim də sevmirdi düşüncəsində valideynlərdə günah görmürlər. Mən qüsurluydum, mən əksik uşaq idim, o baxımdan məni sevmirdilər. Bir də onların ən spesifik xüsusiyyətlərindən biri özlərinə şiddət göstərən, soyuq münasibət göstərən, məsafəli davranan insanları özlərinə bir çəkimlə çəkmələridir. Yəni onları, belə deyək də, ətraflarında ancaq bu şəkildə davranan insanları görmək istəyirlər. Ən böyük ehtiyacları sevgi olsa da, sevgi hissi duyduqları an, maraq hissini duyduqları an, sanki qorxurlar və soyuyurlar həmin münasibətdən. Bunun haqqında biz daha ətraflı davam edərək danışacaq. Yəni burada nə oldu? Dəyərsizlik hissi, utanma və utanmanın gətirdiyi gizlənmə. Daha sonra davam edək. Aha. Bu da önəmlidir, bunu da diqqətlə dinləməyinizi tövsiyə edirəm. Çünki dəyərsizlik keçirən insanlar bunu üç formada biruzə verirlər. Bunun ikisini buradadır, digər isə digər slaytda yerləşdirmişəm. Birinci təslim olan, buna biraz da tez inciyən insanlar deyək. Məsələn, siz deyirsiniz ki, sabahları onlarımı biz ikidə görüşək, razılaşırsınız. Lakin elə olur ki, işiniz alınmır və həmin günü təxirə salırsınız axşam saatlarına, ya növbəti günə. O insan düşüncəsi olur ki, o məni həqiqətən sevsəydi, heç də ertələməzdi, heç də vaxtı belə ötürməzdi. Sonra məsələn qısqancılıq münasibətlərində, yəni ikili münasibətlərdə qısqancılıq bilirsiniz necə ifadə olunur. Mən səni qısqanıram deyə yox, sənin yanına o daha layiqdir, o sənin yanında, sən onu istəyirsən, mən bilirəm. Məsələn, toyə çağırırlar həmin insanları, soruşursan, məsələn, getmir, soruşursan, niyə getmək istəmirsən? Çünki o məni toyda görmək istəmir. Halbuki bunun əsaslandırdığı bir səbəb də yoxdur. Bir də onu qeyd edim ki, məsələn, o insanlar, ümumiyyətlə, dəyərsizlik hissi keçirən insanların ən böyük qorxuları, birdən qüsurlarım ortaya çıxar, birdən sirlərim açıqlanar. Lakin soruşanda bu hansı sirdir? Onu özləri belə tam olaraq tapa bilmədikləri üçün ifadə etməkdə də çətinlik çəkirlər. Bir digər forma forması əks hücumdur. Əks hücum deyirsiniz necədir? Özünü sanki qalxanlarla qoruyur. Mən bu haqda günortada söhbət elədim. Yəni insan deyir ki, mən elə özümü sübut edəcəm, elə bir yerə çatacağım, elə qürurlu olacağım ki, siz məni tənqid etməyə vaxt tapmayacaqsınız. Siz məni görməməzlikdən gələ bilməyəcəksiniz. Bunu, yəni buna biraz həssas qırılma deyirlər. Yəni hər an qırılacağını düşünmə hissi ilə yaşamaq. Yəni bəlkə də insanların onu tənqid etmək kimi bir fikri yoxdur. Lakin içində elə bir inanc var, axı mən qüsurluyam və mən hər an tənqid ola bilərəm. Bu onların baş etmə strategiyalarından biri olur. Məsələn, valideyn olaraq çox tənqidçi olurlar. Daha sonra çox sərt davranışlar edirlər, insanlara qarşı təkəbbürlü davranırlar. Lakin içlərində də bir qorxu olur ki, birdən-birə nəsə baş verər və birdən-birə mənim bütün qalxanlarım düşər, mənim bütün sirlərim açılar. Bir üçüncü baş etmə strategiyası isə qaçmaq və üzləşməmək. Yəni, insan özün başını elə qatır ki, bu hisslə ümumiyyətlə üzləşə bilmir. Bunda nə olur? Maddə asılılığı, iş həyatdan artıq fokuslanırlar, elə bir şərait yaradırlar ki, şəxsi həyata vaxt ayıra bilmirlər, qida asılılığı ola bilər,
idmana bağlı ola bilər. Yəni belə düşünün də, elə bir mühit ətraflarında formalaşır ki, bu mühit onlara icazə vermir ki, ümumiyyətlə bu hisslə üzləşsinlər. Bir də bu hissi keçirən insanların önəmli özəlliklərindən biri də münasibət qururlar, ikili münasibətdə çalışırlar ki, həmin insan onlardan uzaqda olsun. Məsələn, ya virtual münasibət qururlar, ya məsafə baxımından bir uzaq məsafəni seçirlər ki, mənə çox yaxın olmasın. Axı çox mənə yaxın olsa mənim sirlərimə daha çox alidə ola bilər. Və tam səmimi özlərini ifadə eləyə bilmədikləri üçün də ikili münasibətlərdə bəzən elə bir duyğu yaşayırlar ki, o insan məni həqiqətən sevmir. Və bu da bilirsiniz beyinlərində özünü necə doğruldur. Sanki mən özümü ifadə etmirəm. Özümü tam ifadə etmədiyim üçün də bu insan məni sevmir. Və nə zamansa da özünü ifadə etməyi düşünmədiyinə görə də bu beynində qalır ki, mən həqiqətən sevilmirəm. Çünki bu mən həqiqi mən deyiləm. Bəs dəyərsizlik hissi ilə ilk dəfə nə zaman tanış olduq? Ya da olduq? Təməli əsasən uşaqlıqda qoyulur bunu. Necə qoyulur? Bizə insanların bir yanaşma tərzi olur. Bunlar daha konkret deyəcəm nələr olur. İnancımızı və emosional xəritəmizi formalaşdırır. Yetərsizəm, qüsurluyam inancının əsas təşkil etdiyi neqativ mənliyin əsası qoyulur. Şəxsiyyətini, görünüşünü, düşüncələrini daima başqaları ilə müqayisə etmə tələsinə düşür həmin insan. Daha konkret desək, uşaqlıqda mütəmadi şəkildə tənqid olunmaq, heç bir halda tərif almamaq, sevilməmək və ya hörmət hissini duya bilməmək. Hər hərəkətdən sonra bir səhvdə günahlandırmaq, amma hər hərəkətdən sonra. Yəni ki, bilirsiniz burada necədir? Uşaqda, yəni burada əsas mövzudur ki, həmin uşaq ümumiyyətlə dəyər verilmə hissini tanımır. Yəni bir şəkildə onu heç bir zaman duya bilmir deyə bu şəkildə formalaşır. Daima neqativ şəkildə müqayisə edilmək. Yəni sən filan kəs daha yaxşıdır, sinif yoldaşlarını görürsənmi necədir, sən tamam başqa cürsən, qardaşım belədir, bacım belədir və s. Valideynlərindən biri və ya hər ikisi tərəfindən xəyal qırıqlığı hesab edilir. Yəni sən çox uğursuz uşaqsan, sən gəldin bizim həyatımız tamam dəyişdi, daha sonra kəş ki sən doğulmasaydın kimi ifadələr işlədə bilirlər. Valideynlərdən birinin evi tərk etməsi və həmin insanın burada günahı özündə görməsi. Uşaqlıq dövründə bəzən olur ki, məsələn, adicə vəfat hadisəsi belə olanda körpə uşaqlar ya da yəni az yaşlı uşaqlar düşünürlər ki, bu mənə görə oldu. Mən nəsə elədi, mənim günahım oldu. Mən özümü yaxşı aparmadım deyə oldu. Bu normal bir düşüncədir. O zaman uşağa deyəndə ki, yox bu səninlə bağlı deyil. Uşağın yəni yaşına uyğun ona açıqlama verəndə əsas qorxularından biri aradan qalxmış olur. Burada isə uşaq inanır ki, ailə dağıldısa bu mənə görədir və bunu artıq daxilinə salır və ömür boyu da özü də bilmədən onu daşıyır ki, bu ailədə bu natamamlığın səbəbi mənim. Fiziki zorakılıq, cinsi istismara məruz qalmaq. Burada da məsələn, hər hansı bir təzyiq və s. cinsi istismar olarsa da uşaq günahı özündə görür ki, mən etdim, mənim orada günahım idi, mən özümü yaxşı aparmadım deyə bu cür bir vəziyyət alındı. Bu zaman, yəni, bu düşüncələrdən sonra əslində yaranması olan duyğu qəzəbdir. Lakin qəzəb yaranmır. Utanma yaranır və həmin uşağın kök inancına çevrilir. Mən bütün bunlara layiqəm, əksik olduğum üçün də belə deyirlər. Burada az bilgin görünən və görünməyən tərəfləri haqqında sadəcə yəni bu danışdıqlarımız haqqında beyninizdə bir görüntü alınsın deyə. Yəni məsələn, insan bu günləri deyir ki, görünüşündə bu qüsuru gizlətməliyəm, amma bu haradan qaynaqlanır? Sinif yoldaşlarım, məsələn, uşaq yaşlarımda məni məsxərəyə qoyardı və yaxud da özümü yerə atılmış, lazımsız əşya kimi hiss edirəm düşüncəsi. Müəllim, məsələn, uşaqların yanında məni çox alçaltmışdı. İş yerində digər insanlara göstərilən diqqət mənə göstərilmir. Məsələn, bunun altında yata bilər ki, uşaqda anam qardaşımı məndən daha çox istəyirdi. Yəni, neqativ müqayisədir. Bəs bu zaman nə zaman yaranır? Yəni, uşaqlıqda tamam qoyuldu. Ən aşağı yəni yaşlarda, 0-6 yaşda qoyuldu bu hissin təməli. Lakin, əsasən bu özünü nə zaman biruzə verməyə başlayır? Əsasən, araşdırmalar göstərir ki, 72-ci ayda
Yəni 6-8 yaş aralığında qısqanclıq hissinin də formalaşdığı illərdə utanma hissinin əsası qoyulur. Bu zaman uşağın məktəbə başlama yaşıdır. Yəni uşaq məktəbə gedir və düşünür ki, müqayisə olunmağa artıq öyrəşib, özünü dəyərsiz hiss etmənin təməlləri də var. Düşünür ki, hə, bax bu uşaq biraz fərqlidir. Onun görüntüsü məndən başqa cürdür. O başqa cür oxuyur, mən başqa cür və burada artıq belə deyək, tam olaraq utanma hissi dəyərsizlik hissinin əsasını qoyur. Bir də burada bir önəmli nöqtəni də vurğulamaq istəyirəm. Məsələn, düşünə bilərsiniz ki, insanın hər hansı bir fiziki və ya zehni qüsura, məhdudiyyətə malik olması bu hissin əsasını təşkil edə bilərmi? Əslində bu, elə, yəni, necə ki, digər uşaqlarda bu dəyərsizlik hissi yaranır, eləcə də bu, yəni hər hansı bir məhdudiyyət yaşayan insanlarda da bu eyni cür olur. Məsələn, evdə uşağında hər hansı bir məhdudiyyət olan valideyn bunu özü düşünürsə ki, bu qüsurdur, bunu mən gizlətməliyəm, təbii ki, bunu uşağa da ötürəcək və onda da dəyərsizlik hissinin yaranmasına səbəb ola biləcək. Başqa nədir dəyərsizlik hissini harda hiss eləyə bilərik? Məsələn, ard-arda xoşa gəlməz hadisələr baş verir. Deyək ki, işlə bağlı hər hansı bir problem yaranır, daha sonra ailə ilə bağlı problem yaranır. Yəni, düşünür ki, insan nə oldu, hər bir şey, yəni ard-arda bütün dünyada nə pisliklər varsa gəlir məni tapır. O zaman bir dəyərsizlik hissi yaranır ki, hə, deməli, məndə nəsə problem var, nəsə mənim bağlı bir şeydir. Niyə başqasını tapmaq məni tapdı? Bu zamanda yarana bilər. Bir də depressiya haqqında. Depressiya zamanı, əslində belə deyim, dəyərsizlik hissi depressiyanın içində olan bir hissi. Yəni, depressiyada olan insan dəyərsiz hiss edir. Çünki orada da özünü günahlandırma var, özünü sevilməz olduğuna inanma var. Bunların hamısı depressiyada var. Lakin hiss olaraq özü də depressiyaya səbəb olan hisslərdəndir. Məsələn, onu qeyd edeyim ki, dəyərsizlik hissi keçirən insanlar psixoloqa müraciət edə bilmirlər. Mən dəyərsiz hiss etdim, ona görə gəldim. Daha çox ikili münasibətlərdə problem yaşayırlar ya da depressiyada olduqlarını düşünürlər. Lakin burada önəmli nöqtə olur ki, depressiyanın öz şəxsiyyətlərinə olan münasibətdən qaynaqlandığının tam fərqinə vara bilmirlər. Əslində orada məsələ həll olunsa, yəni dərk etsələr ki, bu məndən asılıdır, mənim özümə olan münasibətimdən asılıdır. Yəni burada çox depressiya o qədər də şiddətli olmur. O münasibət dəyişəndən sonra artıq insanda depressiv hallar da azalmağa başlayır. Sevgiyə layiq olmaq üçün qüsursuz olmalıyam. Məsələn, bu oğlan belə düşünür. Bəs siz necə düşünürsünüz? Bunu da burada yerləşdirməyin bir səbəbi var ki, son dönəmlər mən ən çox diqqət etdiyim, məsələn, insanların paylaşım etdikləri, özləri haqqında hər hansısa bir məlumat və yaxud da şəkil paylaşdıqları sosial media, sosial platformalar. Biz orada nə görürük? Bir qüsursuzluq inancını. Yəni, sanki sən bir görüntü yaradılıb, sən o görüntüyə baxırsan və ona bənzəməyə çalışırsan. Hər hansı bir üzvün ona bənzəmirsə, deməli düşünürsən ki, həmən qüsur var, mən axı ona bənzəmirəm. Məsələn, hər hansı bir filtrların, photoshopların bu görüntünü əks etdirməyə çalışması kimi, bu da biraz belə deyək də, dəyərsizlik hissinin əsas təşkil etməsində düşünürəm ki, hal-hazırda böyük təsir göstərir. Burada bir hadisə var. Düşünək ki, bir cavan oğlan işdə bir layihə ilə bağlı təqdimat edir və təqdimat zamanı düşünürlər ki, iki, yəni deyək ki, rəhbər heyət tamam dinlədi, amma olar ki, başqa bir insana da şans verək, onun da fikirləri bizə maraqlı olsun. Bu zaman bu cavan oğlanda bir avtomatik düşüncə gəlir ki, onun kök inancı ilə bağlı olur. Layihəmin mənim idarə etməyimi istəmirlər, mənim kimi birinə niyə etibar etsinlər ki? Bu zaman bu düşüncənin nəticəsində də fizioloji olaraq üz qızarması, emosional olaraq qəzəb və davranış olaraq qışqırmaq ki, sizin layihəniz mənə lazım da deyil, kimə istəyirsiniz ona da etibar edin. Elə bu yerdə istəyirəm emosiyaların ifadə olunmasında 4 mərhələdən danışım. Məsələn, hər hansı bir hadisə baş verir, hadisə zamanı birinci biz bu hadisəni təhlil edirik. Sonra bu hadisəyə uyğun daxildə bir duyğu formalaşır. Məsələn, sevinc ola bilər, qəzəb ola bilər. Daha sonra bu biz fizioloji cəhətdən hiss edirik. Ürək döntüsü, üz qızarması. Dördüncü mərhələdə isə bunun ifadə olunması. Yəni, gülümsəmək, ağlamaq. Lakin bu ifadə forması biraz
dəyişkənlik göstərə bilir. Bunun da səbəbi nədir? Məsələn, poker oyunları, yəni ya da məsələn, mafiya oyunu, bilmirəm, oynamışsınızsa, orada insanın keçirdiyi duyğular çox olsa da, onu gizlətməyə çalışırlar. Yəni sanki poker sifəti deyə bir qavram var. Baxın, belə bir sifət olur. Yəni, içimdə çoxlu duyğular var, lakin mən onu ifadə edə bilmirəm. Duyğuların o ifadə edilməsində ikinci bir təsir isə adət-ənənələri, mədəniyyətlərin təsiridir. Məsələn, əsasən şərq mədəniyyətində, məsələn, elə Azərbaycanın özündə də kişilər cəmiyyət içində ağlamaz. O zaman nə görünür? Mənim içimdə alov da olsa, mən insan içində ağlamamalıyam. Ya da qadınlar hər kəsin önündə qəhqəhə ilə gülməz. Bunlar əslində hər biri duyğuların ifadəsidir. Bu, lakin bəzən bu iki hallarda duyğuların ifadəsi həyata keçməyə bilər. Bir də burada bir nöqtə də var. Məsələn, biz dedik ki, birinci hadisə baş verir, sonra biz hadisəyə bir düşünürük, təhlil edirik, sonra reaksiya veririk. Yəni, duyğularımız yaranır daha doğrusu. Bu bəzən fərqli cürdə ola bilir. Necə, nə zaman? Məsələn, biz, indi mən çox sürünən bir heyvan deyim. Bəzən insanlar ad eşidən narahat ola bilərlər. Öncə duyğu yaranır, qorxu duyğusu. Burada nə edirik? Aç yaslar. Həmidə xanım, bir cəsə kimi gözünüz zəhmət olmasın. Bu kimi hallarda, yəni daha çox ailə münasibətləri. Tamam. Aha, görüntünüz gəldi, səsdə danışın. Bayaqdan eşidin. Son 10 saniyəni eşidə bilmirdik. Buyurun, indi yaxşıdır. Aha, tamam. İndi yaxşıdır mı hər şey? Bəli, buyurun, tamam. Devam edin. Yəni, mən duyğularının sırasından danışırdım, bilmədim. O hissə eşidildi mi, eşidilmədi mi? Burada bir sadece xanım görürüm. Sadəcə son eşidildi mi? Həmidə xanım, sadəcə 10 saniyə eşidilmədi. Tamam, anladım. Oldu. Çox sağ olun, Həkənə xanım. Burada belə bir hissə var ki, insanlar əslində sizinlə uşaqlıqda öyrəndikləri xəritələrinə əsasən münasibət qururlar. Məsələn, kimsə bizim istəmədiyimiz şəkildə davranırsa, münasibət qurursa, hər hansı bir aqressiv nəsə edirsə, ya da pislik edirsə, biz o zaman nə düşünürük, ya da nə düşünməliyik əslində? Bu insan uşaqlıqda nə yaşadı ki, bugün bu cür münasibət göstərir insanlara? Lakin necə olur əslində, yəni daha çox deyək ki, necə olur? Bizim əhvalımız dəyişir. O insanın münasibətindən bizim əhvalımız dəyişir. Baxmayaraq ki, biz bilirik ki, tamam bu hadisələr əslində onun bu davranışı onun keçmiş xəritələrinə görədir. O bunları yaşayıb deyə bunları yaşadır. Yaxşı, bəs mən niyə bundan təsirlənirəm? Bunları bilsəm də, axı mənə bu təsir edir. Bəzən deyirlər, məsələn, biz deyəndə ki, vəziyyətə görə biz əslində qərar veririk də, biz vəziyyəti dəyərləndiririk. Ona görə, yəni hadisə insanın həyatında o qədər rol oynamır. Hadisəyə münasibət rol oynayır. Mən çox eşitmişəm ki, insanlar onun cavabında deyiblər ki, biz robotduq. Axı biz insanlıq necə biz buna reaksiya göstərməyə bilərik? Əslində də haqlıdırlar. Çünki məsələn, burada biraz nəzəri biliklər var ki, transfer vəziyyətinin ən təhlükəli məqamı şəxsin bunları keçmişin yansımaları olaraq deyil, yeni yaşanan təcrübə olaraq qiymətləndirməsidir. Yəni, uşaqlıq çağında çıxarda bilmədiyimiz səsimiz, verə bilmədiyimiz reaksiyamız, söyləyə bilmədiyimiz sözlərimiz və hiss edə bilmədiyimiz hisslərimizdir. Yəni, biz keçmişdə bir hadisə yaşayırıq, ola bilər uşaqlıq illərində, o hadisədə həll edə bilmədiyimiz bir məqam olur. Və bugün, indi burada, bu yaşadığımız hadisə bizə o günü xatırladır. Və o gün nə hiss etmişiksə, bugün də onu hiss edirik əslində. Yəni, biz o vaxt uşaq idik və bizim qorunma mexanizmimiz elə idi ki, biz bunu daxilimizə saldıq və özümüzü həmin hadisəyə bağladıq. Lakin bu günləri, o tətiklənmə hadisəsi zamanı, biz onu dərk edirik ki, mən əslində uşaq deyiləm və bu məsələnin öhdəsindən gələ biləcəyəm. Məsələn, biz bugün yaşadığımız hadisələrə baxaraq, keçmişdə nələrin əksik qaldığını anlaya bilərik. Burada avtomatik düşüncənin alternativ düşüncəyə keçməsi hissəsi var ki, artıq biz dəyərsizlik hissinin sağaltmağa doğru gedirik. Bilirsiniz, avtomatik düşüncə əslində, məsələn, araşdırmalar göstərir ki, insanın bir gün ərzində 40 minə yaxın fikir keçir ağlından. Avtomatik düşüncələr isə, məsələn,
insanın özünü çağırmalı, lakin insan üçün belə deyək, problem yaradan düşüncələrdir. Belə düşünün, sanki bir çay axır və o çayın üzərində çınqıl var, ot var, hər hansısa bir onun görünüşünü pozan, onun aharını pozan, hər hansısa bir çikli nəsə bir şeylər var. Bax, o avtomatik düşüncələr də o şəkildədir. Bizim zeynimiz axır və bu avtomatik düşüncələr də həmin vəziyyətdən asılı olaraq bizim beynimizə gəlir. Bunu bəzən teatr metaforasını da izah edirlər. Məsələn, deyək ki, biz uşaqlıqda istismar yaşamış bir uşaq ya da ki, atası tərəfindən şiddət görmüş bir uşağı biz aparsaq teatra və səhnədə də o səhnələri görsək, uşaq qorxacaq. O zaman uşağa nə deyirik? Bu həqiqət deyil, bu gerçək deyil. Lakin uşağın o an hiss etdikləri hiss gerçəkdir. Çünki o ona nəyi xatırlatdı? O keçmişində aldığı yaraları xatırlatdı. Bugün də biz, məsələn, hansı məqamlardakı acı çəkirik, hansı məqamlardakı dirənc göstəririk və hiss edirik ki, yox, mən burada reaksiyam tamam fərqli cürdür. O zaman biz anlamalıyıq ki, bu nəsə bir səbəbi var. Bu duyğu əslində o duyğu deyil. Yəni, bugün veriləcəyim duyğu deyil. Keçmişdən qaynaqladan və keçmişdən bugünə daşıdığım hisslər və duyğulardır. Nə edə bilərik bəs bu avtomatik düşüncələri, alternativ düşüncələrlə əvəz etmək üçün? Birincisi, məsələn, sakit şəkildə otururuq və bu şəkildə təhlil edirik. Daxilin səsi mənə necə səslənir? Zehnimdəki negativ düşüncələr hansılardır? Bunları təyin etdikmi? Məsələn, deyək ki, mən özümdən misal gətirib, təlim başlamadan öncə bir həyəcan keçirdirdim. Çünki həyəcan keçirtməndə avtomatik düşüncələr gəlirdi ki, birdən nəsə səhv deyərsən, birdən nəsə həyəcanlanarsan, düzgün məlumat verməsən, insanlar vaxt ayırıb səni dinləyirlər. Bu, mənə gələn avtomatik düşüncələrdir. Məni yönləndirirdi ki, sənin səhv etmə ehtimalın var. Lakin mən orada... yəni belə deyək də artıq vərdiş halına keçirərək düşündüm ki, səhv etsəm belə, yəni bu insana xas olan bir xüsusiyyətdir. Mən əgər buna hazırlaşmışamsa və dəyər verərək buradayamsa, o zaman inanıram ki, hər şey yaxşı olacaq. Bu şəkildə həyəcan, təşviş hissəsi azalsa da həyəcan hissəsi cüzi miqdarda qalıbdır. Bu düşüncələrimi təsdiq edən sübutlarım varmı? Yəni mən nəyə əsasən bunu düşünürəm? Mən necə bunu sübut edə bilərəm ki, aha bu vaxtı mən bu cür düşünürəm. Çünki bu hadisə olmuşdu, bu yönlərim olmuşdu. Bu düşüncələrimi təsdiq etməyən sübutlarım varmı? Bu şəkildə düşünməyə davam etsəm, məni nə gözləyir? Yəni, mən tamam, bu şəkildə davam edirəm. Yəni, birdən bir avtomatik düşüncələr gəlir və onlar heç də mənə kömək etmir. Mən bu şəkildə düşünməyə davam etsəm, axırda məni nə deyəcək? Əgər bir dostum bu formada düşünsə, ona necə bir məsləhət verərdim? Daha sağlıqlı düşünmək üçün nə edə bilərəm və köhnə ifadələrimi hansı yeni ifadələrlə əvəz edə bilərəm? Bunu da özünüzdə qeyd edin. Baxın, ilk dəfə o dediyimiz hissədə duyğularımızı tanımaq, qəbul etmək. Bu kədər də olsa edin, bu əsəb də olsa edin, sevinc də olsa edin və təhlil edin ki, siz kimin yanında hissənirsiniz, hansı şəraitdə hissənirsiniz, məsələn, yorğun olanda mı olur? Bunu təyin edəndən sonra sizdə bu duyğuları yaradan nədir? Düşüncə tərziniz, həmin hadisələri dəyərləndirməniz, sizə gələn avtomatik düşüncələr. Daha sonra da bunu bu şəkildə dəyərləndirsəniz, ümid edirəm ki, faydalı olacaq. Biz dedik ki, lazımsız pis duyğu yoxdur. Bizə sıxıntı və ya çətinlik yaradan duyğular var. Bu duyğuların da çətinlik yaratması onun doğru tənzimlənmədiyini göstərir. Yəni, biz bunları tənzimləməliyik dedikdə, onları bastırmağı mı nəzərdə tuturuq, yoxsa uyğun şəraitdə və şəkildə ifadə etmək mi? Bu məqamda istəyirəm bir şey haqqında danışım. Mən məsələn, təlimi ilk gündən bəri izləyirəm və bəzən mənim özümün də tez-tez başına gələn bir hadisə olur ki, deyək ki, bir insanla mübahisə edirəm, mübahisə zamanı ağlıma heç nə gəlmir. Yəni, donuram, qalıram, cavab verə bilmirəm. Evə gəlib çatıram və deyirəm ki, mən niyə orada bu cür davranmadım? Mən niyə bu sözü demədim? Mən niyə bu şəkildə etmədim? Bu, hər kəsin başına gəlir əslində. Bunun da səbəbi, o bizə o gələn, bayaq izah etdiyim kimi, həmin anda bizə o
insanın verdiği reaksiya bizde ne yaradır? Keçmişdə həll olunmamış bir məsələmizi. Və biz əgər bu keçmişdə də donub qalmışıqsa və biz özümüzü çox pis hiss eləmişiksə, eyni o vəziyyətə çatırıq. Evə gələndə onların hamısı enir. Artıq biz adekvat şəkildə düşünməyə başlayırıq ki, hə, əslində burada mən bunu deyə bilərdim də, burada nə var ki, mənə orada nə olmuşdu? Biz indi onları necə tənzimləyə bilərik? Biraz o haqda məlumat verəcəm. Yəni, inancın tənzimlənməsi, dedik, yəni avtomatik düşüncənin alternativ düşüncəyə çevrilməsi. Burada davranış yoxsa cavab. Davranış deyəndə əsasən onu nəzərdə tuturam ki, məsələn, biz nəsə bir xoşumuza gəlməyən bir məqamda küsmək, həmin otağı tərk etib getmək ya da hər hansı bir başqa davranış göstərmək, lakin ifadə, fikirlərimizi ifadə etməmək, etmədən dayanmaq. Bu daha sonra bizə nə olur? Pişmançılıq yaradır ki, mən orada məsələn o cür davranmasaydım daha yaxşı olardı. Burada nə edirik? Birinci qəbul edirik ki, tamam, bu hadisə əslində bu günlə bağlı deyil. Mənə burada nəyi xatırlatdı? Burada nədir məni əsasən qıcıqlandıran? Yəni o insanda qəbul edirik ki, tamam, bu onun problemidir. O tənqid edir, o tənqid etməyi öyrənib, ona görə də mənə bu cür yansıdır. Bunu tam dərk edəndən sonra isə uyğun cavabı verməyə fokuslanırıq. Məsələn, deyə bilərlər ki, siz bugün çox pis görünürsünüz, çox xoşa gəlməz görünürsünüz, qeyminiz sizə yaraşmır ki, bu kimi tənqidləri biz hər zaman qarşılaşırıq. O zaman küsməyə, inciməyə ya da ürəyimiz döyünür ki, mən niyə bu şəkildə davrandılar. Sadəcə sakitləşib və ha, elə düşünürsünüz. Deməli, siz elə düşünürsünüz. Ancaq növbəti dəfə mən daha fərqli geyinməyə çalışaram ya da heç elə bir şey demədən. Sadəcə mənim fikrim budur və bu mənə belə xoşdur. Deyərək həmin vaxt, yəni əsas orada bir sizin məqam nədir? O düşür sizə cavab verə bilmirəm, nə oldu mənə, dondum. Bax, o halı tam təyin edin ki, mənə nə oldu ki, mən dondum? Hansı söz mənə toxundu? Yəni, mənim o keçmişimdə hansı hadisə ilə bu bağlı ola bilər? Daha sonra bir də fiziki görüntü ilə bağlı tənqid və iradlarda qüsur bilinən görüntünün normallaşdırılması. Yəni, biri qısa boylu olduğu üçün deyək ki, tənqid edirlər. Birinin saçına görə, birinin hər hansı bir bədən üzvünə görə. Siz özünüz onu özünüzdə normallaşdırandan sonra, yəni bu normaldır. Biz heç birimiz qüsursuz deyilik. Hər bir kəsin qüsurları var və bu qüsurlar da onları dəyərsiz etmir əslində. Sadəcə olaraq fərqlilik insanın yaradılışında var. Və qüsurlu bilinən görüntümüzü biz öz gözümüzdə normallaşdırsaq, artıq insanların fikirləri və yaxud da reaksiyaları bizim üçün o qədər də əhəmiyyət kəsb etməyəcək. Burada biz artıq yekunlaşdırırıq. Birinci addımda yaşadığın hissin dəyərsizlik hissi olduğunun fərqinə var. Yəni, birinci nəyini biz təyin edirik ki, bu dəyərsizlik hissidir, bunu mən fərqindəyəm və bunun hansı əlamətlərdə olduğunu da anladığım üçün də artıq mənə rahatdır ki, bu dəyərsizlik hissi mənə nə zaman gəlir, onu olaraq anlayayım. İkinci sırada hansı kök inancından qaynaqlandığını araşdır. Yəni, hansı İnancınla bağlıdır. Mən uşaqlıqda heç vaxt dinlənmirdim. Mənə uşaqlıqda hər kəs müqayisə edirdi. Mən bacarıqsızam, mən dəyərsizəm, mən sevilməz bir insanam. Üçüncü addımda hansı kök inancının hansı hadisə ilə bağlı olduğunu xatırla. Daha sonra dəyərsizlik hissinin altındakı əsas duyğunu tap. Bu məqamda istəyirəm bir məlumat verim. Əsasən söyləyirlər, dəyərsizlik duyğusunun altında ifadə edilməmiş qəzəb və ifadə edilməmiş kədər gizlənir. Yəni biz uşaqkən olur ki, tənqid oluruq. Həmin vaxtı bizdə bir ya bir qəzəb yaranır ya da kədər yaranır. Məsələn, uşaq o vaxtı desə ki, mən uşaqam, mən bunu necə bacarım? Bu ifadədir. Biz onu ifadə edə bilmədiyimiz üçün və bu davamlı şəkildə davam etdiyi üçün də bizdə bu dəyərsizlik hissi kimi özünü biruzə verə bilir. Hadisəni isə daha obyektiv analiz et. Yəni artıq bugün burada baş verən hadisənin əslində dəyərləndirmə biçiminin keçmişlə bağlı olduğunun fərqinə varandan sonra artıq analiz etmək daha rahat olur və daha obyektiv olur. Dəyərsizlik hissi üçün əsas olaraq belə bir metodlar var, belə bir texnikalar var, hansı ki bunu özünüz evdə edə bilərsiniz. Daxilinizdəki yara almış uşağa məktub yazın. Sizi tənqid edən insanlara məktub yazın. Daxilinizdəki yara almış uşağa məktub yazın deyəndə bəzən insanlara uşaqlığında ki, məsələn, hadisələrlə bağlı sual verəndə mən heç nə yaşamamışam. Hər şey öz qaydasında olub, heç bir şey xatırlamıram kimi cavablamaq olur. Bu da normaldır. Çünki insanlar belə deyək də, hatırlamırsınız.
Həmidə xanım, bir dəqiqə gözləyin. Məsələn, uşaqlarınızın keçdiyi mərhələyə gəlirsiniz. Daha sonra əgər tamam. Mənim internetimdə desəm problem. Aha, internet özünə gəlsin. Gecikmə olmasın. Tamam, buyurun davam edin. Tamam. Tamam, çox sağ olun. Məsələn, təyin etməkdə çətinlik çəkirsinizsə, belə bir addım ata bilərsiniz. Uşaqlıq şəkillərinizə baxa bilərsiniz. Uşaqlığınız daha çox haralarda keçib. Uşaqlığınıza şahid olan insanlarla söhbətləşə bilərsiniz. Sizə maraqlı olan sualları verə bilərsiniz. Məsələn, ola bilər köçmüsünüz hardansa, orada... Uşaqlıq, məsələn, həmin məhəlləyə gedə bilərsiniz. Bir çətinlik... Həmidə xanım, internetiniz donur. Bilərsiniz, bu kimi hallara məktub yazın. Ola bilər bu valideynləriniz olur. Və əslində sizin qüsurlu ya da dəyərsiz hiss etdiyinizə inandığınız hissələri ona ifadə edin. Həmidə xanım, eşidirsiniz məni? Mən bu görə bunu hiss etmişəm. Bunu təbii ki ona görə. Yəni həm uşaqlıqda qüsurlu hesab edib dəyərli gördüyünüz, həm də yetkinlik çağında. Eşidilmi? Yox, bir dəqiqə gözləyin zəhmət olmasa. Tamam. Aha. Əla, indi başlaya bilərsiniz. İnternetiniz donur. Yəni hansı bir də qeyd eləyərsiniz hansı hissədən sonra başlayayım? Elə ikinci punktda qalmışdıq. Siz ona keçdikdə artıq internet donmuşdu. İkincini izah eləyərsiniz bəs. Tamam. Uşaqlıqda və yetkinlik çağında qüsurlu hesab etdiyiniz və dəyərli yönlərinizin siyahısını tərtib edin. Yəni, uşaqlıqda da qüsurlu hesab etdiyiniz və dəyərli bildiyiniz yönlər indi də bunu analiz edin və tapın ki, mən nə də qüsurlu hesab edirəm, harada mən dəyərliyəm, hansı xüsusiyyətlərim dəyərlidir. Dəyişdirilməsi mümkün olan qüsurlarınızı dəyişdirmək üçün plan qurun. Bunlar biraz şablon ifadələr səslənə bilər. Çünki düşünə bilərsiniz ki, bunun yəni etməyə nə var ki, otururam və yazıram, hə, onunla nə əldə edəcəm. Amma ilk etapdan etibarən etməyə başlasanız, duyğuları tanıyırsınız. Onların, məsələn, hansı avtomatik düşüncələrin sizin həmin hadisəyə münasibətinizi dəyişdiyini anlayandan sonra, bu da bu kimi addımlar əslində insana həqiqətən kömək edir. Sizə təsir edən insanları təyin edin. Burada təsir edən deyəndə, yəni hansı insanların çəkim alanına düşürsünüz? Hansı insanlar sizə özünə cəlb edir? Tənqid edən insanlar mı? Tərifləyən insanlar mı? Bunu təyin etməyə çalışın. İkili və yaxın münasibətlərdə daha səmimi olmağa çalışın və sevgini qəbul edin. Yəni ki, səmimi olmağa çalışın deyəndə bir dəfə bir sirrinizi açın. Bu, hər kəsdən gizləməyə çalışdığınız sirri bəlkə başqası biləndən sonra heç də o qüsurlu hesab edilməyəcək. Bir də sevgini qəbul edin deyəndə, yəni, sevgi həqiqətən ifadə olunması saf hisslərdən biridir. Və siz düşünəndə ki, yox, mən sevilməyə layiq deyiləm. Necə olur ki, mənə özünün sevgisini bildirir? O zaman artıq münasibətləriniz də tam yaxşı alınmamağa başlayır. Öz düşüncələriniz də sizin üçün negativ hadisələrin yaranmasına şərait yaradır. Gəncə xanım, mən istəyirəm son söz niyyətinə də burada bildirim. Siz həmişə soruşursunuz, yəni son sözü bitirir, yəni sonra sual cavaba keçək. Olar mı? Tamam. Yekunlaşdıraq, sonra sual cavaba keçək. Tamam. İnsanın daxilində bir hissə müsbət yöndə dəyişirsə, bu digər bütün hissələrə öz təsirini göstərir. Şəxs fərqli istiqamətdə formalaşmağa başlayır. Bunu mən Kənan müəllimin dərslərinin birində eşitmişdim və həqiqətən də mənə həm onu psixoterapiya yönündən bizə izah edərək söyləmişdi, lakin həyatımda bunu həqiqətən də təcrübə etdiyim üçün burada da bölüşmək istədim. Məsələn, burada şəxsi inkişafı üçün vaxt ayıran, qoşulan hər kəs əslində nə isə bir faydalanmaq istəyir və bunun üçün başqa bir fəaliyyət növü ilə yox, məhz webinarlara qatılaraq, özünə faydalı hesab etdikləri yerlərdən məlumat alaraq keçirirlər. Bu, indi olmasa belə, nə zamansa insan üçün həqiqətən də müsbət bir geri dönüş edir. Hadisələrə fərqli prizmadan, fərqli baxış bucağından baxdıqca da artıq həyatımızda bir hissə belə dəyişdikcə domino effekti kimi digər hissələr də dəyişməyə başlayır. Təbii ki, bu o qədər də cəld olmasa da, tez olmasa da düşünürəm ki, insan üçün müsbət yöndə irəliyir. Çünki fərqindəlik qapısı bir dəfə açılırsa, bir daha bağlanmır. Yəni artıq axan suya,
içdiyimiz suya, təbiətə, insanlara da fərqli olmağa çalışırıq. Mən də inanıram ki, sizin üçün həqiqətən də keçirdiyiniz və vaxt ayırdığınız hər bir gün, hər bir tarix faydalı olar. Ümid edirəm, sizi yormadım. Dəyər edinlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun, Həmidə xanım. Sağ olun. Xanımlar, əgər kiminsə sualı varsa, xanımlar yox ümumiyyətlə, bütün forum iştirakçıları. Kiminsə sualı varsa, əl işarəsi qaldırsın. Türkan xanım, aha, bir-bir açım səsləri. Türkan xanım, buyurun. Bəli, bəli, açıram. Türkan xanım, buyurun səsinizi açın. Türkan xanım, aça bilirsiniz səsinizi. Tamam, onda Nəzrin xanım açsın. Niyə açılmadı? Nəzrin xanım, siz sualınızı sonra keçək Türkan xanıma. Buna yazılıb çıxdı. Axşamınız xeyir, Həmidə xanım. Axşamınız xeyir olsun. Nəzrin xanım. Çox sağ olun seminara görə birincisi. Siz sağ olun. Mənim belə bir sualım var idi. Mən kimlə tanış olmağa başlayanda, yəni qız oğlan fərqi yoxdur. Həmişə biraz insanı tanıyandan sonra onun ciddi problemləri olduğunu görürəm, depressiyada olduğunu görürəm və bu hər tanış olduğum insanda olur. Bu məndən asılıdır. Yəni mən özümə depressiv insanlara çəkirəm, yoxsa belə bütün insanlar depressiyada kimi gəlir mənə? Nəzrin xanım, ümumiyyətlə sizin insanlara yardım etmək kimi bir ehtiyacınız mı deyib, istəyiniz olur mu? Yəni, ümumiyyətlə həyat amalınız olur ki, mən insanlar üçün faydalı olub, onlara nəsə kömək edim. Belə bir bəli, mən özüm bəli, psixologiyanı qutarmışam və buna özümü borc kimi bilirəm ki, insanlara kömək eləməliyəm. Yəni, bu psixologiyandan əlaqəsi belə deyim yoxdur. Mən həmişə belə olmuşam. İnsanlara kömək eləmək istəmişəm. Yəni, biləm. Əslində elə o sizin insanlara yardım etmə ehtiyacınızla bağlıdır. Çünki hər insan qarşısına çıxan insanda depresiv duyğuları ya da problemləri o qədər fərqinə vara bilmir. Empatiya bacarığınız çox güman ki, yüksəkdir ki, siz ona o dəqiqə fərq edirsiniz və eyni zamanda da təhlil etməyə başlayırsınız. Bəlkə də düşünürsünüz ki, yəni heç mi olur həyatınızda, məsələn, daha fərqli olsun, fərqli yanaşan ya da mən bilmirəm, tam olaraq məsələn depresiv düşüncə deyəndə əsasən necə bir düşüncəli insanlarla qarşılaşırsınız? Əsasən həyatdan belə deyim, bezmiş, yəni deyirlər ki, hər şey üst-üstə gəlir, bütün problemlər məni tapır, heç vaxt heç nə düzəlməyəcək, nə bilim. Hətta elə insanlar olur ki, deyir ki, biraz keçsin, məsəl üçün mən özümü öldürəcəm kimi demirlər, amma yəni ki, elə edəcəm ki, öləcəm belə düşüncədə insanlar da olur. Siz kömək etməyə çalışırsınız onlara, yoxsa necə bir yönləndirmə edirsiniz? Bəli, mən çalışıram kömək etməyə ki, insanların həyatında həmişə pis şeylər olmur, yəni bu bir müddətlikdir falan. Amma bəzi insanlar olur ki, dediklərində dayanır və deyir ki, yox, pisdir və pislə gedəcək. Uca mən də, necə deyim, uca tam mütəxəssis deyiləm deyin, uca bundan artıq kömək edə bilmirəm. Özümü də buna görə günahlandırıram ki, yəni mən hələ çox şey bilmirəm. Bilirsiniz, Nəzrin xanım, bir də belə bir məqam var da, insan həyatında hər hansı bir hadisə baş verir, deyək ki, bu hadisə onun üçün problem yaradır. Bu, əgər ona ikinci qazanc, yəni ikinci mənfəət dediyimiz ola bilər, verə bilsin. Yəni bu insan, deyək ki, bu yaşadığı bir depressiv vəziyyət onun üçün sərf edir, amma şuur altında sərf edir. Onun o qədər də fərqinə varmır. Bu, bununla bağlı ola bilər. Yəni siz nə etsəz də onun o ikinci mənfəətini əlaqələndirmədikcə, yəni o öz konfor zonasını dəyişmək istəmədikcə buna yardım eləmək biraz mümkün olmur. İkinci də, əgər insan öz, məsələn, həyatında yaşadığı hər hansı bir hadisədə öz payını görürsə ona yardım edə bilərsiniz. Yəni bu baxımdan, yəni özünüzü yetərsiz hesab etməyin. Digər baxımdan da dediyiniz kimi, yəni içinizdə bir yardım etmə ehtiyacı var, insanlara kömək etmə və yüksək empatiya bacarığınız çox güman ki, bu kimi hallara səbəb verir. Bir də ki, mən belə insanlara bəs necə, yəni qəti şəkildə depressiyadan çıxmaq
istemeyen insanlara necə bir yardım göstərə bilərəm? Yəni psixoloqa da müraciət etmək istəmirlər. Elə deyirlər ki, belə də getsin yəni. Nəzrin xanım, kömək eləmək əslində o qədər də mümkün olmur. Dediyim kimi, motiv olmalıdır. Anladım, çox sağ olun. Sağ olun. Həm müalicəyə, həm terapiyaya. Əgər bu yoxdursa, siz nə etsəniz də, dediyim kimi budur. Tamam. Keçək növbəti suala. Bayaq Türkan xanım səsini aça bilmədi. Bir daha cəhd edək. Buyurun. Eşidirik. Buyurun. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Salam. Çox sağ olun. Çox gözəl. Çox gözəl müəllim oldu həqiqətən həm də xanım, həm nəzəri biliklərindən əlavə çox praktika da verdiniz bizə, yəni tətbiq eləyəcəyik mütləq. Sağ olun, faydalı olun. Mən belə bir sual vermək istəyirdim. Buyurun. Çox sağ olun. Aha, özümdən hiss edirəm ki, artıq yəni neçə ildir də belədir də, mən hər hansısa bir şeyə sevinəndə və yaxud da ümumiyyətlə sevincli olanda belə hər şey daha yaxşı gəlir, amma kədərli olanda nəsə bir şey pis olur. Pis hiss eləyəndə özümü. Görürəm ki, daha çox belə ya yatıram, ya yemək yeyirəm. Yəni, idarə eləyə bilmirəm də bunu. Qaçıram sanki nədənsə, amma tapa bilmirəm ki, yəni niyə belə eləyirəm. Əslində fərqindəyəm, amma düzəldə bilmirəm. Yəni, bunu necə düzəldə bilərəm? Türkan xanım, yəni hər hansı bir xoşa gəlməz hadisə baş verəndə pesimist olursunuz və hər bir həyat sizə yəni boz görünməyə başlayır. Lakin əhvalınız yaxşı olanda hər şey yaxşı olur. Onu mu demək istədiniz? Hə, elə olur. Mən onu pis olanda yemək yeyirəm çox. Yəni görürəm ki, normadan artıq yemək yeyirəm. Belə, elə bir ki, onu, o pis hadisəni yadımdan çıxarıram da bu vasitəyə alatıram. Yemək yemək davranışı əslində sizin müdafiə çıxma strategiyanızdır. Yəni orada siz əslində sizdə yaranan o hissi o cür tamamlamağa çalışırsınız. Əsasən də çox karbohidratlar yeyirsiniz. Yəni bu əslində çox insanın etdiyi bir davranışdır. Sadəcə olaraq mən Türkan xanımı görmədim deyə görüntüsünü. Bu yəni çox insanda olur əslində. Məsələn, biz özümüzü hər hansı bir hadisə ilə bağlı yaxşı hiss eləmiriksə, dünyanı da o qədər də yaxşı görmürük. Yəni, bu normal bir haldır. Sadəcə olaraq anlamadım. Sizi orada əsas narahat edən nə idi? Yəni, niyə belə oluram? Yoxsa... Hə, niyə belə oluram? Yəni... Məsələn, boş verən hadisələrə... Aha, bayaq... Qeyd etdiyim kimi, məsələn, bugün baş verən hadisə sizi keçmişdə hansı hadisəyə aparır? Məsələn, hansı görüntüyə aparır? O avtomatik düşüncənin qaynağı hardadır? Onu tapsanız, yəni, belə deyək də, mən orada bir sual var idi. Mən nə zaman, ilk dəfə nə zaman kədərləndim? Bax, o ilk kədərləndiyiniz zamandan gəlir. O tam olaraq, yəni indi tapa bilməyəcəyimiz üçün də tam dolğun və ətraflı cavab verə bilmirəm. Daha doğrusu, dəqiq cavab verə bilmirəm. Hə, mən yoxlayaram. Üzüm. Çox sağ olun. Siz sağ olun. Həmdə xanım, növbəti suala keçək. Aytaç xanım, buyurun, açın mikrofonunuzu, səsinizi, sualınızı səsləndirin. Salam, axşamınız xeyir olsun. Salam, buyurun. Həmdə xanım, mənim sualım belə olacaqdır ki, karantindən sonra, müharibədən sonra elə bilin ki, insanlar özləri özlərini dəyərsizləşdirməyə başlayıb. Dünya dəyərdən düşüb. Yəni, çox insan belə fikirləşir. Necə deyim, çox insanın artıq üzünün gülüşü itib. Bu da məndə mənfi düşüncələr, mənfi hisslər yaratmağa başlayır. Ondan necə qoruna bilərəm? Çünki karantin vaxtı... Ümumiyyətlə, pandemiya vaxtı gözləmədiyimiz hadisələr oldu və biz əvvəllər bunları o qədər də çox yaşamırdıq. Nə yarandı bizdə? Gələcəyə dair qeyri-müəyyənlik. Yəni, biz artıq bilmirik ki, sabahları başımıza nə gələcək ya da gələcək qayğılarımız çoxalıbdır. Ya da ola bilər ki, bu karantin və yaxud da müharibə dövründə itkilər. Çünki bəzən, məsələn, biz yas prosesi olur da, yas mərhələsində oluruq. Bu proses, bu mərhələdə də özünün, yəni, gətiriləri olur. Ölkə olaraq ya da insan olaraq da bilirsiniz, sosial baxımdan da bunun təsirinə düşürük ki,
bu mesela ölkədə çoxlu itkilər baş verir. Bu ölkədə hər hansı bir insan itkisi və yaxud da başqa xoşa gəlməz hadisələr baş verir. Bütün bunlar da sizdə bu cür fikir formalaşdırır ki, artıq dünya sanki dadsızdır, dünyanın heç bir mənası qalmayıb. Bunun da məsələn əsasən məsələn ola bilər sizin həyatınızda bu müharibə rəfəsində və yaxud da pandemiya rəfəsində sarsıldığınız bir hadisə olub. Bunları, məsələn, baxın, elə bir hadisə varmı? Hansı hadisədən sonra bunlar, bu hisslər sizdə yarandı? Yəni, dəqiq bir tarix varmı? Onları analiz edin. Yəni, ümumiyyətcə, bu başlayan kim oldu? Yoxsa hansısa bir hadisədən sonra mı oldu? Yəni, karantin vaxtı biraz insanların ölməyi, nə bilim, olur da, yəni, qohumların ölməsi falan biraz çox sarsıldır insanı. Bir de bu qadilər, şəhidlər haqqında biz məqalələr hazırlayırıq. Yəni orada həddindən artıq biz çox məlumat görmüşük. Biraz onlar da istər istəməz təsir edir. Yəni ailələrin, analarının gözyaşları. Onları bir şey ki, bəli, şəhid anaları belə deyir ki, cavanların üzü gülmür. Elədim. Ataçam, əslində biz bəzən deyirik ki, travmanı görərək yaşayırıq. Amma travma haqqında bizə danışanda da biz onu yaşaya bilərik. Sizə ola bilsin ki, şahidi olduğunuz, dediyiniz məqalələr, insanlar və s. onlar sizdə artıq elə bir hiss yaradıb ki, bu, yəni məsələn, depressiyaya yaxın, amma tam olaraq da özünüz aşkar edə bilmirsiniz. Çünki gələcəyə dair də bir tərəfdən də ümitsizsiniz ki, birdən-birə oldu bunlar, anidən baş verdi, anidən karantin oldu, anidən müharibə başladı və bugün də biz əslində yaralarımızı sağaltmağa çalışdığımız bir mərhələdəyik. Yəni, əslində hər birimizin ürəyində bir kədər var. Çünki yasın, belə deyək, yas prosesinin təbiiliyi bundadır. Yəni siz sadəcə olaraq dediyim kimi həmin o hadisələri ki izləməyə davam edəcəksiniz, dinləməyə davam edəcəksiniz, onlar sizdə olması normaldır. Və sizi bu nə dərəcədə narahat edir? Bu günlər məsələn həyatımıza nə kimi maneçiliklər yaradır? Yəni enerji çox güclüdür. Çox inciyirəm, yəni. Və mütəmadi şəkildə düzmü başa düşdüm, yəni o kimi hallarla deyirsiz məqalələr oxudum. Səsiniz kəsildi, Əmdə xanım. Aha. Yəni, Atəç xanım, dediyim ki, məsələn, bir hadisə baş verib, ola bilər ki, o hadisədən sonra, məsələn, biz bugün deyə bilərik ki, bunu başqa cür düşünməyə başlayın, həyata fərqli baxın. Lakin bu sizin özünüzdən asılı olmadığı üçün ki, mən anlayıram. Daxilinizə saldığınız, məsələn, bir qardaşınız varmı? Məsələn, o məqalələri oxuyanda sizin beyninizdə hansı fikirlər canlanırdı? Ya da, məsələn, hər hansısa bir yaxın, deyiz ki, qohumlar rəhmətə gedib, onlarla necə, onların yaxın qohumları, evdə olan insanlar tərəfindən necə bir ünsiyyət saxlamışsınız. Bunların hər biri, yəni bizim ətrafımızda olan hər şey bizə təsir edir müəyyən qədər. Siz sadəcə anlamağa çalışın ki, mənə əsas təsir edən nədir? Məni bugün əsas narahat edən nədir? Məsələn, gələcəyə dair ümitsizliyimin əsas qaynağı nədir? Bu kimi suallarla tapmaq olar. Amma məsələn, təbii ki... necə? Çox sağ olun, deyirdim. Tamam edin. Buyurun. Buyurun, sağ olun. Həmdə xanım, növbəti suala keçək. Tamam. Sonu Abbaszadə, buyurun. Sonu xanım, mikrofonunuzu açın, zəhmət olmasın. Ne olsun? Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Salamlayıram hər birinizi. Həmidə xanım, xoş gördük. Xoş gördük. Çox sağ olun. Seminarınız üçün sizə təşəkkür edirəm. Sizə sualım övladımla bağlıdır. Artıq 11-ci sinifdə oxuyur, amma buna baxmayaraq yenə də özgüvənsizlik, qorxu hissi bununla davam eləyir. Yəni, öyrənmək istəyirəm, bunun səbəbi nə ola bilər? Hər bir məktəbə getdikcə də, oxuduğu musiqi məktəbində təhsil aldığı gelir, ancaq yenə də qorxu hissi ilə, bilmirəm müəllimlərə qarşıdır mı, yoxsa çox güvənsizliyi var?
Sona xanım oldu. Sona xanım, özgüvənin ümumiyyətcə 3 sferada əsasən araşdırırıq da. Birincisi insanın özünə qarşı dəyəridir. Özünün yəni necə hesab edir? Dəyərlimi hesab edir? Yəni bu dəyərsizlik hissi olaraq yox. Sadəcə olaraq öz dəyərini analiz olunur. Daha sonra məsələn yetərlilikdir. Mən bu işin öhdəsindən gələ bilərəmmi? Və ən sonda da təşəbbüskarlıq. Yəni mən bu işi kiminsə məni yönləndirməsi ilə mi etməliyəm, yoxsa öz daxili motivasiyam buna imkan verirmi? Siz məsələn övladınıza dediniz özgüvənsizlik görürsüz də. Əsasən hansı sahələrdə görürsüz? Düşüncəsindəmi özünə qarşı? Bir də qorxu dediniz. Məsələn, yeniyetməlik dövrüdür. Yeniyetməlik dövrü də əslində böhranlı dövr sayılır. Çünki keçid mərhələsidir. Bunu da sizin o sadaladığınız özgüvən və yaxud da hər hansı bir qorxunun mütləqdir ki bir səbəbi var. Lakin bu məktəbi ilə də bağlı ola bilər. Çünki uşağın sosiallaşmağa başladığı, özünü hər hansısa bir qrupa aid etmə ehtiyacı hiss etdiyi, qarşı cins tərəfdən bəyənilmə ehtiyacının olduğu bir yaşdır. Və eyni zamanda da, məsələn, hər hansı bir dərsi ilə deyək, müvəffəqiyyətləri ilə deyək də bunu sübut etməyə çalışdığı bir dövrdür. Siz burada məsələn baxa bilərsiniz ki, bir də aqressiv ola bilirlər bu vaxtı, yəni yeniyetmələr. Yəni, bilirsiniz necədir? Bunun bir çox əslində səbəbi olur. Məsələn, konkret olaraq necə bir münasibət bəsləyib, nə zamandan başlayıb, siz özünüz, məsələn, ana kimi necə hiss edirsiniz ki, onun qorxusunun mənbəyi nə ola bilər? Bunlara, yəni, ancaq, çünki bu yeniyetməlikdə elədir ki, özgüvənin, ola bilər, məsələn, məktəbdə hər hansısa bir, bilirsiniz necədir? Yeniyetmələrin davranışı ya çox yaxşı olurlar gün ərzində, ya da çox pis olurlar. Yəni, halları çox tez-tez dəyişir. Çox, məsələn, emosional davrana bilirlər. O baxımdan çətin dövr deyirlər də, çətin, yəni keçid dövrü baxımından. Çox geniş mövzudur. Və belə deyək də, yeniyetmənin özü ilə danışanda daha aydın olur. Ya bəlkə siz başqa ətraflı məlumat verə bilərsiniz. Yanaşma tərzi baxımından söyləmək istəyirdiniz ki, necə yanaşım, yoxsa səbəbin bilmirsiniz? Bəli, bəli. Yəni, mən nə məsləhət verə bilərəm? Dəyərsiz, hərdən özünə qapanır, mən dəyərsizəm, mən belə baxıram, yenə də eyni qayda ilə əvvəl necə idi, indi də elə davam edir. Tək uşaqdır, sonra xanım. Yox, onlar ikizdirlər, həm də xanım. Ha, anladım. Biri elədi, yəni, yoxsa digərlər? Bəli, bəli, qız da elədi, oğlanda yox. Özünə güvəni ola bilər ki, məsələn, hər an, siz ondan, yəni qızdırsa sizin söhbətiniz daha rahat alınacaq onunla. Yəni, niyə ilə başlayan cümlələr yox? Gəl, biraz söhbət et səninlə. Sən bu, məsələn, sənin ürəyini sıxan nəsə varmı? Mənlə bölüşmək istəyərsəm? Yəni, tənqidi yanaşmayın. Çalışın, ümumiyyətlə, yeniyetməli dövründə tənqid etməyin. Çünki siz tənqid etdikcə uzaqlaşacaq. Çünki onsuz da özünün, belə deyək də, bir şəxs olaraq formalaşdığı bir dövrdədir. Və hər kəsi də müqayisə edir. Məsələn, siz diqqət yetirsəniz, yeniyetmələr bir insanı ideal olaraq seçirsə, onun hər şeyini ideal olaraq seçir. Baxmır ki, məsələn, onun hər hansı bir pis cəhəti də var, yaxşı hətta var. Biraz o baxımdan dəyərləndirməsində də problem yaşayır. Amma qız uşağının məsələn özgüvən əksikliyi və yaxud da hər hansısa bir qorxularının olmasını ancaq danışaraq, onun məsələn onunla söhbət edərək elə bilirəm ki, vara bilərsiniz. Yəni yanaşma tərzində tənqidi yanaşmayın heç vaxt. Oldu. Çox sağ olun. Təşəkkür eləyirəm sizə. Sağ olun. Nərgiz xanım, buyurun, səsinizi açın. Salam. Mən 16 yaşım var. 11-ci sinifdə oxuyuram. Məndə ümumiyyətlə indiyə kimi dostlarımla və ətrafımdakılarla aramda çox problem olub. Amma məsələ burdadır ki, mən onlara heç nə eləmirəm. Yəni, bilmirəm, bəlkə də nəsə edirəm, mən görmürəm, amma yəni, heç nə eləmirəm. Nə demək olar ki? Məsəl üçün, məktəbə falan gələndə ya söz atırlar, ya nədir, təkliyirlər məni. Məktəbdəki insanların aram, yəni sinif yoldaşlarımdan, aram yəni çox pis demək olar ki. Mənlə danışanda da nəsə işləri düşdüyü üçün danışırlar. Bu da biraz ayrı pis təklif bir adama. İstifadə olunmuş kimi hiss edir insan özünü. Yəni düzdür, məktəbdə məni yəni, çox istəyən qızlar falan olur, bir-iki dənə belə. Amma sinif yoldaşlarım, onlar da yaşadım deyil də. Sinif yoldaşlarım da, məsəl üçün, məktəbə gecikirəm, deyirlər ki, heç gəlməsəydin, niyə gəlirdin, bir-birə gedirik.
Həmişə mənim belə şeylər olub. Amma heç nə də cavab vermirəm onlara. Yəni vecimi almıram, amma eləmək səbəblərini də bilmirəm. Bu mənim yəni özgüvənimə də təsir eləyir. Yəni birinci sinifdən bu belədir. Məktəbdə dəyişmişik. Valideynim, sinif rəhbərim də uşaqlarla danışıb. Yəni amma yenə də bilmirəm niyə belədir. Yani siz mütəmadi şəkildə dəyişsəz belə, mühiti dəyişsəniz belə, münasibətdə özünüzə qarşı laqeydlik ya da dəyər verilməmək hiss edirsiniz. Aha. Burada məsələn, əsasən nədə görürsünüz bu? Yəni necə deyim? Deyirsiniz ki, məsələn, mən dərsə gecikirəm, deyirlər ki, tez gələrdin de, bir ifadə işlətdiniz. Burada hiç məsələn, necə bir davranış deyərdiniz məsələn, həmin insanla? Mən onlara cavab vermirəm. Sadəcə anama deyirəm, anam isə mənə dedi ki, onlar sənə bağlıq edirsə, sən də onlara bağlıq edin cavab verir. Yəni, bir anları dinlədiyim. Məsələn, dəy sizə bu qədər mənsiz qoymaq istəmədim. Birinci gəlməməyi fikirləşdim. Dedim, sonra birdən mənsiz qalıb, darxarsız falan. Yəni, zarafat yana bir cavab da belə. Ya da ki, heç cavab verirəm. Aha. Bilirsiniz, nəyi soruşdum mən əsasən, siz onların necə davranmasını gözləyirsiniz? Məsələn, necə şəkildə davranılsa, siz özünüzü daha dəyərli hiss edərsiniz? Yəni, daha dəyərli necə mən istəyirəm ki, ümumiyyətlə, yəni elə davranmasınlar. Yaxşı davranmasalar belə elə davranmasınlar istəyirəm. Onların o şəkildə davranması dediniz, öz güvəninizə də təsir edir. Məsəl üçün, yığışırlar, burada edirlər. Amma mən aralarında bir yerdə yığışırlar, söhbət eləyirlər, oyunlar oynayırlar, amma mən aralarını almırlar da. Qruplaşma çox burada, yəni adətən məsələn məktəb şəraitində təklənmə və s. başqa davranışları biraz fərqli şəkildə yəni, ifadə etsək, bullying də deyirlər. Və siz buradan məsələn əgər düşünürsünüzsə ki, mənə qarşı olan bu davranış mənim özümü dəyərsiz hiss elətdirir, öz güvənimi aşağı salır, onlar sanki qruplaşırlar və sizi qrupdan qırağa saxlayırlar. Burada Nərgiz xanım, sizin həmin onlardan o gözləntinizə əgər onlar qarşılamırsa, biraz məsələn, mövqeyinizi daha da dəyişdirməyə çalışın. Məsələn, siz sanki onlardan dedikcə, biz onları dəyişdirə bilmirik də. Biz onların birdən-birə möcüzə edib, siz düzəlin, siz yaxşı olun deyə bilmirik. Amma öz baxışımızı dəyişdirə bilirik ki, tamam onların o davranışı o demək deyil ki, mən o cürəm. Yəni, mən bayaq da onu desən ifadə elədim. Biz nə qədər ki, insanları düşünəndə ki, bu aynadır, sən bizim bu aynada göstərdiyimiz kimsən, bizim öz dəyərimiz aşağı düşəcək. Yəni, belə düşünün, sanki bir otağa daxil olmuşsunuz və otağın hər bir aynası sizi fərqli cür görsədir. Lakin siz gerçək, yəni həqiqi yüzün görüntünüzü də bilirsiniz. Sizcə hər aynanın qabağında, mən beləyəm, yox, mən beləyəm deyərsinizmi, deməzsiniz. Ona görə də, məsələn, insanların sizə nə göstərməsi yox, öz daxilinizdə nə hiss edirsiniz? Siz dediniz ki, məsələn, mənə maraq göstərən də insanlar olur. Onlara yönəlin. Digər insanların, dediyim kimi, o bayaq da vurğuladım, onların yaşantıları, həyata tərzi o cürdür. Onlar öz həyat xəritələrinə görə davranırlar. Siz mövqeyinizi dəyişin və sizə daha çox dəyər verən insanlara doğru gedin. Məktəb düzdür, insanın hər gün mütəmadi şəkildə getdiyi, ünsiyyətdə olduğu bir yerdir. Yəni, insan qaça bilmir, istəyir münasibətlər düzəlsin. Amma siz öz daxilinizə olan münasibətinizi dəyişsəz, mənə elə gəlir ki, ətraf da insanın gözündə daha çox fərqliləşməyə başlayır. Bir deyirəm, suallar biraz şəxsi suallar verməli oluram deyə, onun üçün tam dəqiq cavablandıra bilmirəm. Tamam, Həmidə xanım. Türkan xanım sual vermək istəyir. Buyurun. Bir Türkan xanımımız da var. Buyurun Türkan xanım. Sağ ol, axşamınız xeyir. Seminar üçün təşəkkür edirəm. Çox maraqlıdır mövzu, həm də tam mənim mövzumdur. Deməli, Həmidə xanım, mən uşaqlıqdan bu dəyər hissi məndə aşağı olub. Düzdür, əvvəllər mən bunu özümdə analiz eləyə bilmirdim. Çünki bəlkə də uşaq olmuşam, bəlkə də başa düşmürdüm. Ancaq müəyyən müddətdən sonra psixologiyanı araşdırandan sonra o hansı ki özümdən üzləşdim və onda mən nə qədər travma aldığımın fərqinə vardım. Deməli, mən uşaqlıqdan başqaları ilə çox müqayisə olunmuşam, həddindən artıq və həmişə özümü sübut etmək
məcburiyyətim olubdu. Hətta ixtisas seçimimdə belə anam mənə başqalarını şərt qoymuşdu. Ki, hansı ki mən özü sevdiyim ixtisası deyil də, mən bir başqasının xəyalını oxumuş oldum. Yəni, əslində anamın xəyalını mı həyata keçirdim, yoxsa bir başqasını mı bilmirəm. Amma bugünkü günü özüm-özümü analiz edəndə görürəm ki, mən çox dəyərsiz və necə deyim, hörmət olunmayan bir uşaq olmuşam da. Yəni, sırf kimisə həyatı, xəyallarını mı, istəklərini mi həyata keçirmək üçün. İndi son dönəmlər, indi artıq 28 yaşım var, ailəliyəm, iki övladım var və istəmirəm övladlarımı özümün olunan şeylərlə böyüdüm. Artıq özlərimdə işləyirəm, başlamışam görünüşümlə. Görünüşüm məni qani eləmir. Saçımı kəstirirəm. Saçımı rənglədirəm. Onu da deyim ki, ailə qurduğum insanın ailəsi tərəfindən də bu hörmətsizliyi və dəyərsizliyi görmüşəm də və düşünürdüm ki, yəqin bu uşaqlıqdan mənə gələn bir şeydir ki, davam elədi. Və artıq, yəni, necə deyim, bir yerdə o stereotipi qırıb öz üzərimdə işləyirəm ki, yəni özüm üçün artıq. İndi sadəcə bilmək istədiyim odur ki, görünüşüm məni qani eləmir. Sanki o sevgi, kimin qarşıdan gələn sevgini qəbul eləyə bilmirəm də. Yəni mən bunun üçün neyim o içimdəki hissləri dəyişim. Aha. Sevgini sevgi kimi qəbul eləyə bilməmənizin səbəbi düşünürsünüz ki, layiq deyilsiniz, yoxsa necə? Ya inanmıram ki, yəni kimsə məni gözəl görür, ya mən həqiqətən sevilməyə layiqəm. Yəni qəbul eləyə bilmirəm. Dediniz ki, uşaqlıqla bağlı travmalarınız olduğunu aşkarladınız və eyni zamanda da ailə həyatında da davranışlar sizi biraz özünüzü dəyərsiz hiss elətdirdi və hər zaman da özünüzü sübut etməyə çalışmışsınız. Türkiyə Hanım, bilirsiniz, məsələn, bunun fərqində olmaq sağalmağın ilk addımıdır. Yəni, biz artıq fərqinə varanda ki, hə, məndə bu var, biz bunun yollarını axtardıq ki, necə ki, siz edirsiniz. Lakin, məsələn, uşaqlıq travmaları bəzən sağalması bir müddət çəkir. Çünki bəzi dediyim kimi hadisələr onu tətikləyə bilir. Məsələn, siz uşaqlarınızda o şəkildə davranmaq istəmirsiniz, amma bir anda hissələndə özünüzü tanımırsınız ki, ola bilər, mən heç belə davranmaq istəməzdim. Bu kimi hallarla da insan qarşılaşa bilir. Bunu bilirsiniz, nəyə bənzətmək olar? Təsəvvür edin, qarşınızda iki yol var. Biri qısa və təhlükəli yoldur, digəri uzun və təhlükəsiz yoldur. Siz təhlükə ilə üzləşəndə hər hansı bir canınızı qorxu basanda sizə ən yaxın yoldan gedəcəksiniz. Biz də məsələn bizim o keçmişimizlə bağlı hadisə tətikləyəndə birdən-birə öyrəşdiyimiz cür davranmağa başlayırıq. Yəni bizə necə davranılıb o şəkildə davranmağa başlayırıq. Bu dediyiniz o deyirsiniz görüntümlə bağlı problem yaşayıram. Yəni bəyənmirəm. Bu sizə hardan gəlib, kimdən gəlib, kimin ifadəsi ilə mümkün olub, kim sizə deyib ki, ya da hansı müqayisə nəticəsində bu qənaətə gəlmişsiniz, bugün özünüzü kimlərlə müqayisə edirsiniz? Yəni onları, məsələn, ailənizdə müqayisə edən varmı sizi? Aha, olub ki, anam həmişə qonşunun qızları ilə mən çox müqayisə eləyib də və artıq mən o hədə çatdım ki, artıq iki gün bundan qabaq anama dedim ki, yəni mən nə olur olsun, mən səni qani eləyə bilmədim də. Yəni, kənardan çox məktəb vaxtından, məktəbdə birinciliklə bitirmişəm. Məktəbdə müəllimlərin ən, necə deyim, gözdə uşağı, institutda, yəni seminarlarda iştirak edən, institutda belə hörmət qazanan, sırf evdə, ailədə mən çöldə gördüyüm hörməti görmədim, çöldə gördüyüm istəyi görmədim. Və son dönəmlər o qədər evdə qapalı qaldım ki, bilmirəm nədən irəli gəlir, yəni, gözəl olduğumu da deyirlər əslində. Yəni, əslində o qədər eybəcər də deyiləmi. Sadəcə bəzi məqamlarda onu qəbul eləyə bilmirəm ki, yəni, doğrudan mən beləyəm. Ya çox deyirlər, Türkan savadlısan, ya nəcürsə. Ya doğrudan mən beləyəm, mən bunu bacararam. Öz güvənimi sanki o aldığım ifadələr, uşaqlıqdan aldığım ifadələr sındırıb. İndi də çalışıram, o içində bir savaşdayam. Özümdəki o güvəni, o dəyəri bərpa eləyə bilmirəm. Hələ də əskikliyini hiss eləyirəm, sanki doymuram. Yəni, özüm-özümdə istəyirəm ki, özümü o dəyəri hiss edeyim ki, mən dəyərliyəm. Türkan xanım, siz orada bir söz qeyd etdiniz ki, anama söylədim ki, mən nə etdimsə də özümü sənə sübut edə bilmədim. Bunu biz adətən uşaqkən buna ehtiyac duyuruq, düzdürmü? Düzdürmü? Uşaq vaxtı bizi görsünlər, uşaq vaxtı bizim fərqimizə varsınlar. Amma siz əslində ona artıq ehtiyac duymursunuz. Onu bir dənə özünüzə... Sadəcə olaraq fikirləşin ki, Türkan, sən əslində balaca bir qız deyilsən və o ehtiyaca, o belə deyək, təsdiqləməyə ehtiyac duymursan, böyümüsən və bunun öhdəsindən gələ bilərsən. Bu şəkildə yanaşmağa başlayın. Çünki siz artıq buna çalışırsınız, yəni
Məsələn, valideynləri kin duymaq, onlar məsələn bu şey, bu da insanı sağaltmır. Bunun fərqində olun, qəbul edin və bağışlamağa çalışın ki, onun da həyatında çətinliklər olub ya da o da ailəsindən bu cür görüb bu gün mənə bu gün bu şəkildə davranır. Amma bu dəqiqə nə olur? Bu dəqiqə mənim həyatımın idarə edəni mənəm və mən əslində heç kimin təsdiq etməsinə ehtiyac duymuram. Özünüz birinci özünüzü qəbul edin. Sizdə dəyərsizlik hissinə çox bənzədir söylədikləriniz. Özünüz sübutu özünüzə edin. Mən özümə sübut edirəm. Başqa heç kimə sübut etməyə məcbur deyilsiniz. Aha, deməli özümə düz yanaşıram əslində də. Yəni bu düz son dönəmlərdə əslində siz uşaq vaxtı ifadə eləmədiyiniz sözü bu gün ifadə eləmişsiniz ananıza. Əslində balaca türkəm demək istəyirdi ki, ay baba mən səni razı sala bilmirəm axı. Bunu biraz gecikmiş şəkildə indi demişsiniz. Təşəkkür edirəm Həmidə xanım. Buyurun. Çox sağ olun. Buyurun, mən təşəkkür edirəm. Məltəm xanım, səsinizi açıram, buyurun. Məltəm Abbasova. Axşamınız xeyir Həmidə xanım. Axşamınız xeyir. Aha, deməli mənim mövzu ilə bağlı belə bir şey deyə bilərəm ki, özüm haqqında heç nədən narazı deyiləm. Yəni dəyərli böyümüşəm, hər kəs tərəfindən dəyərli olduğum deyilib daima və sonra hiss eləmişəm bunu ki, həqiqətən də mən dəyərliyəm. Hansı ki, siz indi bizə yönətdiniz ki, biz daxilimizdəki uşaqla, yəni uşağa belə yazmışam daxilimdəki uşağa, məni tənqid edən insanlar heç vaxt şey yadıma gəlmir də. Yəni belə bir şey olmayıb deyəsən həyatımda. Nə qədər də düşünsəm yadıma gəlmir, yadıma sala bilmirəm belə bir şey. Ancaq bizdə belə bir şey var ki, mən bunu yəni ailə düzümü üzrə nəzər eləyirəm. Səhv eləmirəmsə bu yəni atamın elə irsən deyəsən gəlir indiyə qədər. Bizdə hamımızda bu şey var ki, biz hər kəsə qarşı fədakarıq. Necə fədakar? Yəni hansı kiməsə kömək eləmək üçün özümüzü düşünmədən belə yəni onu eləyə bilirik. Ailə üzrə hamımız kənara nəzər saldıqda, hansı ki atamın yəni irsinə nəzər saldıqda, baxıram bu bizə soydan gəlir. Mən bundan çıxmaq istəyirəm, bu oyundan artıq çıxmaq istəyirəm. İstəmirəm özümü bu yerdə görmək ki, özümü nələrsə atım, fədakar olum. Bundan necə çıxa bilərəm? Məntəxan xanım, elə çıxmaq istəyərək artıq çıxmağa bir addım atmışsınız. Sadəcə olaraq, məsələn, necə bir şəkildə bunu etmişsiniz və sizdə alınmayıb? Yəni, fədakar olmaq istəmirsiniz, lakin olursunuz mu? Onu soruşmaq istəyərdim sizdən. Yəni, bacarmışsınız mı bu hissinizdən? Bacardığım da olub, bacarmadığım da olub. Hansı ki, yəni, fədakar olmuşam və orada mən bilirəm ki, mən çox böyük nələrsə gözə alıb orada fədakarlıq eləmişəm. Ancaq orada yəni sağ ol belə eşitməmişəm. Düzdür, sağ ol üçün eləməmişəm. Hər şeyi Allaha xatir eləyirəm. Bu yəni ailə üzrə bizdə hamımızda belədir. Yəni buraxırıq, elədiyimizi buraxırıq. Sadəcə olaraq yəni orada mən artıq bilirəm axı mən dəyərliyəm. Orada dəyərsizlik görürəm özümə qarşı. Bunu qəbullana bilmirəm. Təpki verir beynim ki, yox, sən buna layiq deyilsən. Amma hansı ki fədakarlıq eləmişəm, orada çox yaxşı da qarşılanmışam. Amma istəmirəm. Nəyə görə istəmirəm? Görürəm o fədakarlıqlar artıq məni o duruma salır ki, mən özümü belə düşünmədən bunu eləyə biləcək riskləri gözə alıram. Məltəm xanım, məsələn, biz bəzən belə deyək, bizim həyata baxışımız belə olur ki, biz istəyirik insanlara, məsələn, burada bir ehtiyacımız olur da bizim. Siz fədakarlıq edərək, məsələn, hansı hissləri yaşayırsınız? Etməmişdən öncə və etdikdən sonra. Yəni, sizi nə vadar edir ki, mən fədakarlıq etməliyəm? O avtomatik düşüncə dediyi, nə gəlir ağlınıza həmin o? Onunla insanlara kömək eləməklə xoşbəxt oluram. Əslində bu mənə yəni xoş gələn bir hissdir. Xoşbəxt oluram. Kimisə sevinirəm, xoşbəxt oluram. Amma artıq özümdə sonra çətin vəziyyətə düşdüyüm hallar olur ki, məsələ olur maddi vəziyyətlər ki, oradan kimlərsə çıxartmaq lazım olur və qarşılıq gözləmədən, həmçinin də elədiyim fədakarlıqla da istəyirəm onları yəni bilməsinlər ki, mən bunu eləmişəm. Bəzən belə də olur. Artıq görürəm ki, bu məndə bacara bilmədiyim hissə dönüb ki, lazım olduğu yerdə eləmirəm. Lazım olmadığı yerdə belə bunu eləyəcək düşüncədəyəm. Burada elə bir qavram da var, fədakar psixologiyası. Yəni biz özümüzü fəda edirik, lakin bizim mütləqdir ki, bir qazancımız olur. Siz dediniz ki, orada sizin əsas qazancınız özünüzü xoşbəxt hiss etməyinizdir, lakin bəzən elə vəziyyətdə çatır ki, artıq ki, yox, bu belə getməz. Mən özüm istismar olunduğumu hiss eləyirəm. Baxın, onu hiss elədiyiniz anda sadəcə olaraq yenə də fərqinə varmağa çalışın ki, bu nədir? Bax, mən bunu etdim, tamam, xoşbəxtlik hiss elədim. İkinci, məsələn, məni çətinlik salan
hissədə niyə kömək edirəm? Baxın, orada o ağlınıza bir fikir gələcək. Məsələn, bu sizə hansı bir vəziyyətdən qurtarır, hansı ehtiyacınızı ödəyir? Ya bu şəkildə olaraq, məsələn, nə kimi bir qazancınız olur, daha fərqli, xoşbəxtlik hissindən əlavə. Ya da atanızı analiz etməyə çalışın, dediniz ki, bizdə nəsildən nəslə keçir bu. Yəni, sadəcə olaraq düşünün ki, məsələn, mənim atam bu şəkildə davranaraq, məsələn, ola bilər ki, insan... El axsaqqalı deyirlər də, onlar məsələn, elə olur ki, hər kəsin ümid yeri olurlar, hər kəsə yardım edirlər və bu artıq vərdiş halına gəlir. Təbii ki, burada da həmin yardım edənin də qazancı olur. Lakin necə deyim, məsələn, adi hər hansı bir asılıqda da biz bundan birinci zövq alırıq, sonra bizə ağırlıq etməyə başlayır. Burada da, məsələn, siz sadəcə olaraq fərqinə varın ki, mən bunu niyə edirəm, həmin an niyə edirəm? Bax, orada var idi, nə hiss edirəm? Onu onun üzərində edərsiniz, zəhmət olmasa ki, mən nə hiss edirəm? Məsələn, istismar olunduğumu, dəyərsiz olduğumu nə zaman hiss edirəm? Onu edin və daha sonra analiz edin. Yuxarıdan baxın ki, hər zaman mı bu insanla hiss edirəm? Hər zaman mı bu vəziyyətdə hiss edirəm? O sizin qarşınızda elə bilin ki, sanki bir plan olaraq gələcək. Aha, aydındır. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Həmdə xanım, bir neçə sualı səsləndirə bilərəm? Tamam, buyurun, səsləndirin. Yəni, iki nəfərin əli qalxır. İstəyirsiniz, onları da səsləndirək, sağ olaşaq. Oldu. Pərvin xanım, buyurun, səsinizi açıram. Axşamınız xeyir olsun. Öncəliklə çox təşəkkür edirəm dəyərli bilgiləriniz üçün. İnanıram ki, həqiqətən də həyatımızda bir toxunuş olacaq bu bilgilər. Mən olarmı bir sadəcə bir fikir səsləndirmək istəyirəm. Sizdən də ricam bir mütəxəssis olaraq yanlış bir nəsə bir şey desəm düzəliş etməyinizi. Yox, buyurun. Bayaq bir xanım dedi ki, məhz müharibə dövründə yaşadıqlarımız bizə təsir edir. Mən sadəcə öz təcrübəmdən bir qısa bir şey danışmaq istəyirəm. Mən müharibədən əvvəl çox depressiyadaydım. Pandemiya yox idi, müharibə yox idi. Amma sadəcə depressiyadaydım. Çünki özümü hansı bir... Heç bir işdə görə bilmirdim. Hansı yerə əl atırdımsa, orada bir növ uğura gedirdim, amma düşürdüm. Özümü tapa bilmirdim. Və müharibə dönəmi girəndən sonra, pandemiya dönəmi girəndən sonra, yəni depressiya, televiziya, xəbərlər, müharibə, şəhid olanlar, telefona girirəm, şəhid olanlar. Yəni bir növ özüm daha çox o insanlara yas saxlayırdım aylarla. Dəhşət, yəni pis gündəydim və sonra özümə müşahidə apardım ki, mənim ağlamağım, mənim evdə oturub bunları yaşamağım ki, mənə fayda verəcək. Düzdür, biz emosional olaraq insanlar da bu his normaldır, bunu hissi yaşamalıyıq, amma aşırı dərəcədə yox. Çünki insanın bu özünə ziyan verir. Mənə əvvəllər bunu deyirlər, amma mən heç qəti yanaşmırdım ki, necə yəni, mən da ağlamamalıyam, mən falan şey etməməliyəm, mən... Amma baxdım ki, bu insanın, deyirlər, insanın özündən başqa, qıraq onunla düşmən ola bilməz, özündən başqa özünə ziyan verən yoxdur. Və mən sonra əvvəllər tədris ala bilmirdim ailə qurduğum üçün. Başladım onlayn tədrislərə və təhsil almağa başladım ki, sırf müharibənin, sırf pandemiyanın müsbət tərəfində özümü cəmlədim ki, mən bunları edərək sırf psixologiya ilə maraqlandım və psixologiyadan təhsil almağa başladım ki, heç olmasa o müharibə dövründən çıxmış insanlara faydam olsun. Yəni, orada xanım bayaq bir nüans qeyd elədi. Düzdür, həmin xanım məsələn elə bir yer dişləyə bilər ki, onun təsir edə bilər şüur altına falan. Amma insanda göz yaddaşı var. Biz çalışmalıyıq ki, işimiz müddətində onlarla məşğulluq. Evə gələndən sonra hisslərimizi yaşayaq bir yerə qədər. Evə gələndən sonra okay, qutardı, o iş bitdi və mən öz ailəmlə, çünki bizim problemimiz hardadır? Bizim duyğularımız düşüncələrimizi yönədəndə. Ki, halbuki bu əksin olmadı, düşüncələrimiz duyğularımızı yönətməlidir və hansısa aşığı bir duyğumuz bizi həyatda yönəldir və bu da bizim ən zəif nöqtəmiz olur. Mən bunu özümü belə, yəni, çıxış yolunu tapdım və özümü bir növ o palçığın içindən çıxartdım. Yəni, bəlkə də burada insanlara bir toxunuş olar bu məsləhətim. Yəni, çox sevinərəm, çünki insanlarda həqiqətən də bunu gördükcə çox üzülürəm, özümün əvvəlki vaxtımı görürəm. Və mənə bir növ biraz təsir edir ki, həqiqətən onun
baş veren hadisənin müsbət tərəflərini də görmək lazımdır ki, pandemiya nə qədər insana onlayn təhsillər yaradıldı, insanlar nə qədər faydalandı, insanlar psixologiyaya daha çox yönəldi, fərqindəlikdə oldular. Hər bir şeydə müsbət cəhət var. Sadəcə biz baxış bucağımızı biraz dəyişsək daha əla olar məncə. Əla Pərvin xanım, təbrik edirəm sizi. Bölüşdüyünüz üçün də təşəkkür edirəm. Sizin etdiyiniz əslində böhranı fürsətə çevirməkdir. Lakin təbii ki, bu sizin yanaşma tərziniz, sizin baxış bucağınızın fərqli olmasından qaynaqlanır. Bu da əlbəttə ki, sizə əgər qazanc sağlayırsa, sizin üçün müsbət bir motivasiya olursa və sizi belə ayaqda saxlayırsa, nə gözəl. Lakin bunu təbii ki, hər kəs bacara bilmir. Bilirsiniz necədir? Adicə, məsələn, indi bu Ülkər xanımın çox gözəl çıxışı olacaq posttravmatik stres pozuntusu ilə bağlı. Yəni, müharibə sonrası, sonra hər hansı bir, məsələn, təbii fəlakətlər və s. Onların hər birindən sonra bəzən insan, hər insanın fərqli reaksiyası olur. Baxın, bir sizlə bir məlumatı bölüşüm. Əkiz qüllələrinin vurulması hadisəsi bilirik ki, çox qlobal bir hadisə oldu. Orada minlərlə insan həlak oldu və o orada yaşayan, onları izləyən insanlarda da böyük travma qaldı. Yəni biz düşünürük ki, bu bir travmadır. Amma araşdırma aparılıbdır. Uşaq pəncərədən həmin hadisəni izləyirmiş. Hər kəs düşünüb ki, bu uşağın olduğu yer, yəni əkiz qüllələrin vurulma hissəsində baxır və onu rehabilitasiya etməyə çalışıblar. Uşaqlar hansı bir problem varmı? Heç bir problem olmuyor. Çünki uşağın həmin hadisəni şərh etmə forması fərqli olduğu üçün sadəcə olaraq onu rəsimlərlə analiz ediblər və başqa yollarla. Yəni, onu demək istəyirəm ki, hər kəsin travma, məsələn, hadisə travma üzərində təsirli deyil. Bizim düşüncə tərzimiz travma üzərində təsir bağışlayır. Başqasına həmin hadisə heç bir təsir göstərmir, amma digəri üçün böyük bir fəlakət ola bilər. Bu məqamda ancaq sizi təbrik eləmək olar ki, siz həqiqətən də böhranı fürsətə çevirmisiniz və bunun da bəhrəsini görürsünüz. Bəs bu emosional, məsələn, daha çox emosional olan insanlarda bir özə verir bu bunlar. Çünki özüm emosional idim. Və necə deyim bu mənə? Aha. Emosional insanların həssaslığı çox olur. Ona razıyam. Lakin insanın ümumiyyətlə dözümlülüyü, o bilirsiniz necədir? Uşaqlıqda yaşadığımız o immunitetimiz, yəni peyvəndimiz tamdırsa hisslər baxımından, bizim sonraki dözümlülüyümüz də yaxşı olur. Uşaqlıqda krizlərə, böhranlara verdiyimiz reaksiya, valideynlərimizin yanaşması fərqli olursa, bizim sonraki hadisələrə də baxışımız fərqli olur. Məsələn, hər hansı bir fəlakət baş verir. Deyək ki, o fəlakətdə bizim valideynlərimiz böyük bir həyəcan keçirirsə, bu uşağa da təsir edir və nəticədə uşaq nə bilir? Burada artıq qorxmaq lazımdır. Amma daha sakit, məsələn, bir Həyat Gözəldir, Life is Beautiful adında bir film var. Nazi Almaniyası ilə bağlıdır. Onu izləsəniz, görəcəksiniz ki, ata bir uşağı müharibədən qorumaq üçün ona necə yanaşır. Yəni, bu biraz, deyirsiniz, emosional, həssas insanlar təbii ki, daha həssas olur, amma ən əsası bizim uşaqlıqda qazandığımız dözümlülüklə bağlıdır, deyə düşünürəm. Çox-çox sağ olun. Burada da bir inancımı gördüm sizin deməyinizlə. Bildim ki, harman gəlir artıq məndə. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Buyurun. Vüsal Məmmədov, səsinizi açıram. Buyurun. Axşamınız xeyir olsun. Təşəkkür edirəm. Məndə xanım. Mənim bir sualım var. Hansı ki, elə bu mövzuya daha çox yaxındır. Demək bu dəyərsizlik həmçində əsas bir predimeti depressiyanın bir əlamətidir və depressiyanın özüdür, deyərdim ki. Demək ki, 17 yaşında bir yeni yetmə olar ki, bir 3 il təxminən, yaxın 3 il ərzində, uzağı 4 il narkotikin istifadəçisi olaraq və bugünkü günü hal-hazırda həmçində ailə problemi, yəni burada bir qarışıq bir məsələ var. Sadəcə olaraq, bugünkü günü özü də etiraf edir ki, bu aldəsi, bu zərərli vərdişdən qutarmaq və sağalmaq üçün. Çünki özü dərk edir ki, bu buna yaxşı bir rəhsə vermir. Sadəcə olaraq mən bilmək istəyirdim və sizin o məsləhət və tövsiyələrinizi bilmək istəyirdim ki, bunu kognitiv terapiya ilə yanaşı hansı digər bir terapiyalarla bu vəziyyətdən
yəni psixoloji zəifdən çıxartmaq olar. Ancaq qaldı ki, onun tibbi baxımdan müalicəsi bu digər bir məsələdir. Yəni kompleks müalicə getməklə həm psixoloji, həmçində digər anladım. Baxın, bilmək istəyirdim. Təşəkkür edirəm. Buyurun, mən təşəkkür edirəm. Sizin qeyd etdiyiniz kimi, ilk olaraq tibbi şəkildə müayinə və müalicə, rehabilitasiya, daha sonra psixoloji cəhətdən, yəni siz orada, baxın, bilmirəm, diqqət yetirdiniz, yetirmədiniz, dəyərsizlik hissinin özünün də baş etmə strategiyalarında nə var idi? Maddə asılılığı. Yəni, mən özüm o hisslə üzləşməmək üçün maddə asılılığı edirəm. Yəni, hər hansı bir narkotik vasitə ola bilər o, alkoqalizm ola bilər və yaxud da daha yüngül halda, məsələn, nikotin ola bilər. Bu, həmin o narkotika başlamasında əsas səbəb nədir? Onu gedib, məsələn, tapmaq, bunu təbii ki, kognitiv terapiya ilə də eləyə bilərsiniz və digər tərəfdən də hisslərinə doğru adımlaya bilərsiniz. Təbii ki, özü hazır olduğu bir vaxtda. Uşaqlığında, məsələn, hansı travmalar yaşayıb? Məsələn, bugün o dəyərsizlik hissinin o mexanizmləri var idi. Görün, onlar varmı? Yəni, mən dəyərsizəm, mən qüsurluyam, məni heç kəs sevmir. Bu düşüncələr varsa, onun da altında axtarın qəzəbi, bir də kədəri. İfadə edilməmiş qəzəb, ifadə edilməmiş kədər. Bu şəkildə davam edin. Yəni, psixoterapiyadakı, yəni bu onun müdafiə mexanizmi edilmir. Çox zaman yəni, insan həzzi seçir, çünki unutmaq istəyir nə isə. Bəli. Ya da, məsələn, sosial mühit elə imkan verir ki, pis vərdişlər, insan özü sübut eləmək istəyir hansısa bir qrupda, bu şəkildə asıllıq yaranır. Yəni, bir də insanın özünün, təbii ki, terapiya motivi varsa, sağalmaq istəyirsə və buna sizə də onu, əlbəttə ki, yəni, Allah yardımcınız olsun. Təşəkkür edirəm. Buyurun, sən təşəkkür edirəm. Sağ olun. Həmidə xanım, Xəyali xanımın da bir fikri var. Zəhmət olmasa ona da səs söz verək. Buyurun, Xəyali xanım, özünüz açın. Aha, açdım. Əvvəla salamlayıram hər kəsi. Təşəkkür edirəm. Başda Kənan bəy olmaqla yeganə xanım sizin əziyyətiniz böyükdür. Həmidə xanım, çox təşəkkür edirəm. Çox gözəl çıxışınız üçün, dəyərli fikirləriniz üçün. Özümü təqdim edeyim. Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimiyəm və sevə-sevə dinləyirəm. Bir pedaqoq kimi sizin fikirləriniz mənim üçün çox önəmli, çox maraqlıdır. Çox təşəkkür edirəm. Təşəkkür etmək üçün söz istədim və bir də bu bəydəndəki bir xanımın fikrinə fikir bildirmədən keçə bilmədim. İcazənizlə o xanımın fikrinə də bir fikir bildirmək istəyirəm qısaca vaxtınızı almadan ki. Müəyyən yaş, biz çox böyük bir çətin dövr keçdik, müharibə dövrü keçdik, çox itkilərimiz oldu. Təbii ki, Allahdan bütün şəhidlərimizə başsağlığı diləyirik və qazilərimizə cansağlığı diləyirik. Ümumiyyətlə, istər yaxınımız olsun, istər belə şəhidlərimizi itirdiyimiz dövrdə olsun. Biz yas dövrü keçirməliyik. Yəni, biz öyrəşmişik uşaqlıqdan, yəni ki, həmdə xanımla razılaşar. Uşaqlıqdan öyrəşmişik, hər kəs deyir, ağlama, ağlama, özünü buraxma, güclü ol, sən güclü olmalısan, falan kəsə görə, falan kəsə görə. Ancaq mən düşünürəm ki, yəni bir psixolog kimi fikrimizi də sizin bilmək mənim maraqlı olardı ki, gün qədər həmin dövrdə acını da yaşamağa bacarmalıyıq ki, sonra hansısa bir xəstəlik fonunda, hansısa bir fəsad, psixoloji fəsad fonunda bizə geri dönməsin. Təbii ki, güclü olmaq həmin dövr üçün çox bəlkə də lazımlı bir andır. Ancaq o da içdən gəlməli. Yəni, içdən acı gəlirsə, onu saxlayıb özünə zərər vermək, belə deyim də, gələcəkdə bilmədiyimiz hansısa bir fəsadlarla üzləşməkdənsə, həmin dövrü istədiyiniz kimi acısını yaşamaq daha mənə belə gəlir ki, bizə daha faydalı olar. Nəinki gizlətmək, sıxmaq və ya nə deyim, belə deyim də, yalancı hansı bir hisslərlə özünü güclü göstərməkdənsə. Və bir də təşəkkür edirəm sizə çox dəyərli fikirləriniz üçün. Bir də fikrim var idi, unutdum onu. Tələsdiyimdən unutdum. Çox sağ olun. Yəni, buna bir fikir bildirmək istədim. Mütləq həmin dövrü, ümumiyyətlə bir itkimiz olanda, əşya belə itəndə insan pis olur. Yəni, həmin dövrü, yaz dövrü, biz insan itirmişik, dəyərli varlıqlar itirmişik. Mütləq keçirmək lazımdır. Yəni, onu heç kəsin sözünə fikir vermədən acımızı yaşamalıyıq düşünürəm. Yəni, yaşayıb bitirməliyik. O xanımı da təbrik edirəm ki, bu dövrü keçib, bitirib və öz ayaqları üstündə dayana bilib. Çox sağ olun. Buyurun, siz sağ olun. Xəyali xanım, sözünüzə qüvvət, çox gözəl vurğuladınız. Bir münasibət bildirim, yəni xanım, siz sağlaşaq. Çünki çox önəmli bir nöqtəni vurğuladı Xəyali xanım. Baxın, ümumiyyətlə hər bir şeyin
çok güzel vurguladınız ki, bir eşyanın belə yasını tutanda bu duyğunu biz, mən orada qeyd etdim ki, bilmiyorum, slaytlarda, təqdimatda gördünüz. Məsələn, biz hər hansı bir bizə duyğu gəlir, bu pis duyğudursa biz özümüzdən uzaqlaşdırırıq. Əslində biz onu qəbul etməliyik. O duyğu bizə nə verir? Acıdırsa, kədərdirsa, ayrılıqdırsa, bu bizə bir effekt verir və biz bunun belə deyək də, bir köməyi var bizə, bir vəzifəsi var o duyğunun. Mən bir nüansı istəyirəm, vurğulayım, sağ olaşaq, bu da düşünürəm ki, çox insan üçün faydalı olacaq. Məsələn, belə bir araşdırma aparılıb ki, Vietnam müharibəsi dövründə çoxlu əsirlər olub. Yəni ki, insanlar gedib əsir düşüblər və yerdə qalan, məsələn, ailələri, həyat yoldaşları həmin o insanlardan ümidlərini üzüblər və onun yasını tutublar. Həqiqəmən, yəni onlar sanki ölmüş kimi onların yasını tutublar. Bəzi əsirlər geri qaydanda artıq onlar arasında bağ yaramayıb. Yəni, bu yas tutulduğu gün artıq beyin qəbul edib ki, bu öldü. Bu yoxdur. Və əvvəlki bağı yenidən qura bilməyiblər. Burada, məsələn, o ayrılıq acısı çəkən, sevgi izdırabı çəkən, insanlarda da, məsələn, o yası tutulmamış münasibətlər, yası tutulmamış hər hansısa bir hadisələrin olduğuna baxanda, insan onu fərq edəndə və onun yasını tutanda artıq o duyğu bir də ona qayıtmır. Burada çox, yəni, bir, hər də mənə bir, bunu da xatırlatdınız deyə düşünürəm ki, bu da önəmli olar sizin üçün, faydalı olar inşallah. Çox təşəkkür edirəm hər birinizə. Belə, mən təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun deyən hər kəsə təşəkkür edirəm. Var olun. Minnətdarıq sizə. Çox sağ olun. Həqiqətən də çox maraqlı təlim oldu. Və slaydları bizimlə bölüşəcəyinizə görə də əlavə təşəkkür bildirim sizə. Mənim də bölüşəcəm. Sizə məlumatlar bölüşdünüz. Minnətdarıq sizə. Çox sağ olun, gecəniz xeyirə qalsın. Var olun, var olun, siz sağ olun. Mən də Kənan müəllimə öz təşəkkürümü bildirirəm və hər kəsə. Çox sağ olun. Gecəniz xeyirə. Gecəniz xeyirə. Xeyirə.